Baş sponsor Batı Göz Klinikası. Hususi sponsor Medera Hospital. Sponsorlar: Uzman Urolog Bahtiyar Hüseynov, Nevropatolog Jale Garayeva, Slippers Uşak Bezi, Zob Hekimi Xəqani Həsənov, Gence İstanbul Genetics Klinikası, Ayten Sonsuzluq Mərkəzi, Oftalmolog Cərrah Gülşən Dikmən, Regenerativ Tip Kök Hüceyrə Mütəxəssisi Ayten Əliyeva, Travmatolog Ortoped Cərrah Mahmud Bilir. İlğım ədviyyatları və nömrə 1 psixologiya mərkəzinin təqdimatında səni axtarıram başlayır. Almaz studiyadan niyə qaçdı? Yedim, mən öz yoldaşımı bıçaqlamışam. Bu sözü Almaz xanımın deyəcəyinə inanmıram. Düz, niyə qaçsın ki? 14 yaşlı qızla Türkiyədə görüşən kim olub? Necə yəni, uşağa neyiniyə bilərlər ki? Yazıq qadın, ona görə gözyaşı tökür də. Südabə 14 ildən sonra qızına qovuşacaqmı? O şok açıqlamaları bizə verən şəxs efirdə olacaq. Birazdan səni axtarıram da. Sərxan mənə hədiyə gətirib Moskvadan. Deyirəm, o boyda Moskvadan gətirdiyi hədiyəyə bax. Şahin, eşidirsən. Aa, efirdir. Aa, efir, efir, efir. Zarafat elədim, indi Sərxan eşidir. Studiyada Sərxan eşidir, indi küsüb məndən hər kəsə salam deyək. Efir başlayıb. Ay Allah, heç olmasa. Ay, salamlayıram hər kəsi, hər birinizi salamlayıram. Gözəl bir gün diliyirəm. Sərxan küstüm məndən. Valla bilmirdim, Şahindədir günah. Şahin səsimi açıq qoyub, Şahin. Mən də deyirəm ki, o boyda Moskvadan Sərxanın mənə gətirdiyi hədiyə bax. Zarafat edirəm. Xoş gördük, gəl bir sənlə görüşüm. Həmişə gözəl günlərdə gözəl hədiyən üçün. Həmişə kimi gözəlsiniz. Hə, şokolad, çox təşəkkür edirəm. Şokoladı mütləq yiyəcəm. Bu belə. Bugün çox maraqlı bir efir olacaq, əziz tamaşaçılar. Türkiyəyə bağlanacağıq. Dəhşət olaylar, dəhşət olaylar. Türkiyə ilə canlı bağlantımız olacaqdı və bu arada mən qeyd edeyim ki, kim gəlib bura, kim gəlib? Leyla, haradasan? Gəl bura. Bu tərəfdən gəl, qızım. Aha. Sizi mən müvəqqəti... Hə, yox, yox, oturun, oturun. Leyla, keç bura. Və... Həqiqətən də, bir tərəfdə 44 günlük uşağı əlindən alınan Leyladır. Digər tərəfdə 14 il əvvəl uşağını verən bir qadın əyləşibdir. Bu tərəfdə Şəbnəmin valideynləridir. O valideynləri ki, xoşbəxtlik üçün İsveçə qızlarını göndərmişdilər, amma ölüm xəbəri gəldi. Bugün yeri gəlmişkən İsveçlə də bağlantımız olacaqdı. Mən bilirəm, bütün izləyicilər, İsveçdə, Avropada olanlar məni gözləyir. Mən söylədim, ayın sonu gəlirəm, İsveçdə olacağım. Bu heç bir-iki sənət problemimlə bağlı səfərim gecikir. Digər tərəfdən dərdli insanlar. Mən öncə istəyirəm, Almaz xanımı dəvət edin bura, 14 il əvvəl Südabə xanımın uşağını verdiyi Almaz xanım studiyamızdadır. Almaz xanım, buyurun studiyaya. Mikrofon. Mikrofonu götür. Sualımı geldiniz deyirəm. Geldim. Salamlayıram. Dünən baxdınız efirə? Baxa bilmirdim. Südabə xanım dedi ki, qaçıb.
Südabe xanımın bura gələn günündən bu iki həftədə bir kəlmə sözündə doğruluq yoxdur. Bir insan əgər ailəsi ola ola, yanında əri dörd uşağı ola ola, başqa bir ailəli kişidən uşağı gətirib dünyaya gətirməyə qadirdirsə və o kişi ona atqaz eləyəndə o uşağı öldürməyə qadirdirsə, o başqasının dokumentini yalvar yaxarla müalicə elətdirib, elətmişəm onu ki, ölməsin. Əgər onu müalicə eləməsəydim doğuşa qədər, bu insan doğuşda sağ çıxası deyildi, öləsiydi. Mənim bu qədər yaxşılıqlarımın qarşısında o insan məni yalan fırıldaq, rüsvay eləyirsə bütün dünyaya, o nəyə qadir deyil belə insan? Lübuy bir qadın düşünsün ki, əgər Ama mən hamilə ölürdümsə, bu insan məni ölümdən qutarıbsa, mən buna borçluyam. İcazə verirsinizmi qonaqlarımızı təqdim edin? Bəli. Qonaqları təqdim edim, sonra davam edəcəyik. Mən bizim dəyərli damar cərrahımız, radioloq Ramil Zeynalovu təqdim etmək istəyirəm. Dəyərli şairəmiz Cüvatel İsa qızı. Çox üzr istəyirəm. Almaz xamilə danışdı ki, səsim batdı. Professor, uroloq-androloq Bəxtiyar Hüseynov. Vəkil Azərbaycan Vəkillər Kollegiyasının üzvü Mani Əhmədli. Nömrə 1 Psixologiya Mərkəzinin uşaq və yeniyetmələr üzrə psixoloqu Ezgi Şahin. Dəyərlimiz rejissor, aktyor Sərxan Kərəmoğlu studiyamızda. Bugün çox maraqlı bir efir olacaqdır. Türkiyəyə bağlanacağıq. Dəhşət. Amma ilk dəhşətləri yaşayaq da. Südabə xanım gözləmirdiniz Almaz xanımı? Deyirdiniz qaçdı. Bax gördünüz qaçmadı, ben gəlib. Mən demişəm, dedim qaçdı. Yəni ki deyib Südabə pis adamdır da. Gördüm amma dünənləri ekranda bütün hamı onun pisliyinə danışdı. Bunu gəlin öncə bir qıssa hatırlatmamızı izləyək. Bir saniyə yenə başlayacaq. Sud qabağında cavab verəcək. Bir Rusiya qrajlanı kimi mən o insanları hamısını tanıyıram. Almaz xanım, icazə verin tamaşaçılara mən xatırlatma eləyim ki, söhbət kimdən və hansı taliyədən gedir, əziz tamaşaçılar. 14 il əvvəl Südabə xanım evli bir kişidən bir uşaq dünyaya gətirir. Kişinin xəbəri olmadan, kişi hamilə qaldıqdan sonra bilir ki, bu xanım hamilədir, uşağı tələf etməsi üçün ona pul verir. Amma xanım uşağı tələf etmir. Almaz xanımı tapır, ikisi birlikdə bir iş qururlar, gedirlər xəstəxanaya. Almaz xanım geri gəlir, qayıdır kişiyə deyir ki, Uzidə uşağa baxanda həkimlər, uşaq gözün açdı, mənə baxdı. Bir saniyə. Gözün açdı, mənə baxdı. Yəni, da hamilə analar baxır, bizə indi. Yəni, qadının bətnində uşaq gözün açıb Almaz xanımdan imdad diləyib. Ona görə Almaz xanım da uşağı saxlatdırıb və 14 ildə o baxıb, Südabə xanım öz istəyi ilə uşağı verib, uşağın bu qadının sənədləri ilə gedib belə deyək, xəstəxanada uşağı dünyaya gətirib və bizə hələ ki çatan bunlardır. Amma bu studiyada nələr olmuşdu? İzləyin qısa xatırlatma. 14 il bundan öncə öz uşağını başqasına verən ana da cinayətkardır mənə görə. Razısınız mı? Razıyam. Nə cinayətim var, mən razıyam. Xoş gəlin xanım. Məni o xanım alladı. O xanım məni alladı. Zorla gəlib evinizdən uşaq mı götürdü? Sən mənim uşağım da, sən mənim evimdən uşağı gəlib oğramışsan, uşaqlarımı döyür. Mən hələ uşağımı döyürəm. Kağız çıxartıb polisə vermişəm səni. Apardı polisə məni. Ay insanlar. Əgər mən kiminsə uşağını götürüb saxlamışamsa, rəhm eləyib. O insan, o ana gəlib, mənə xahiş minnət edib uşağını istəməlidir. Yoxsa gəlib uşaqlarımı döyüb, evimdən sumkanla mənim asılıyalımı evimi oğrayıb aparmalıdır. Deyə Südabə xala, deyirəm, ha, eşlirəm. Deyə, Almaz mənə deyir ki, ona Südabə xala deyilən. Deyirəm, hə, deyə, zərər yoxdur, qoy deyilsin. Deyir ki, sən məni yeşəldəndə, Almaz mamam deyə mənə deyir ki, sən yeşəldəndə şey olacaqsan, lavaş pişirən olacaqsan. Amma mən səni bacımın yanına aparacam Türkiyəyə. Orada sənə maşın alacam, səni belə saxlayacam, səni belə yaşadacam. Xoş gəlin xanım, Allah andır, o bir parça uşaq örgədəyib bu insan. İnanın bana, inanın. Deyirlər ki, uşağı siz məktəbə qoymursunuz, uşaq normal oxumur. Kimdir onu? Deyirlər ki, güya Almaz xanım
atası Nəbiyə deyibdi ki, bir xəbər göndərib ki, 1,5 milyon pul ver, uşağı verim sənə. Belə şeylər... Yox, gəl, heç vaxtı, heç vaxtı. 100 min mənə pul təklif ediblər, uşağın 9 yaşında. Mən demişəm ki, əgər mən öz dünyaya gətirdiyim evladlarımı pula sata bilərəmsə, onda onu da sata bilərəm. Onun qiymətinin, o sıfırın sonu yoxdur ki, onun qiyməti olsun. Almaz xanım gözəl xanımdır, gözəl anadır. Aha, yəni deyirsiniz ki, Almaz xanım uşağın əsil anasıdır. Bəs nə? Bəs nə? Uşağı doğmaqla deyirəm, uşağı saxlamaq lazımdır. Doğruları mənə danış. Sən anan deyir ki, qızım məni istəyir. Можно вас поправить? Она мне не мама, и можно ее по имени. Моя мама стоит вот сбоку. Ha, deyir ki, ola bilərim ki, sizin səhvinizi düzəldim, o mənim anam deyil, mənim anam sizin sol tərəfinizdə dayanıb almazdır. Aha, yeganə. Örgədəm xanım, müəllim, onu müəllim örgədəyib, öründə duran almazın qızı örgədəyib, bunun qızı deyib, örgədəyib. Yeganə, atanla əlaqən varmı? Niyət. Heç nə vaxt onu görmüsən sonuncu dəfə və ya danışmısan? Lət, bəyət, nəzət. Nə qədər? 5 il bundan qabaq, aha. Bəs ananı nə vaxt görmüsən? Doğru 5 let nəzət. Onu da 5 il əvvəl, aha. Necə oldu, hansı şəraitdə görüşmüsən ananla? Ну, до этого мне мама моя разрешала с ней видеться, потому что ей было ее жалко. Deməli, 5 il əvvələ qədər, anam 4 il əvvələ qədər, anam icazə verirdi ki, ona yazığı gəldiyi üçün bizim görüşməmizə icazə verirdi. Aha. Вот, если бы, когда она бы меня бы не украла бы и с мамой бы связь не потеряла бы, я могла бы с ней дальше продолжать общение. Əgər o məni oğurlamasaydı, həmən vaxtı və sonradan da anam icazə verəcəydi. Она обманула маму, она сказала ей то, что вот у нее умирает отец, можно я ее укажу? Deməli, öz anasını, yəni Almazı aldadıbdı ki, atası, güya bunun babası ölür və ona görə onu rayona gətirməlidir Azərbaycana, aha. Вот. И после этого она специально все выключила, все свои номера, чтобы потерять связь с мамой. И она думала то, что после этого мама меня уже не найдет, я ей не нужна. Deməli, gətirir Azərbaycana bütün əlaqələrin hamısını kəsir, telefonlar falan dəyişilir. Тебя вот такую актрису не строить. Ты сидишь там, плачешь, как будто тебе меня жалко. Тебе не было меня жалко 14 лет назад. Deyir ki, sən orada oturub ağlayırsan, güya mənə yalanlanar, yazığın gəlir. Bəs 14 ilə əvvəl mənə yazığın gəlmirdi mi? Almaz xanım hər hansı bir təzik edirmi sizə? Necə baxır ümumiyyətlə? Deyirlər, məktəb oxumursan, bu doğrudur mu? Вот, я хочу подчеркнуть то, что она сказала, то, что я не могу писать свое имя, не хожу в школу. O deyir ki, mən adımı yaza bilmirəm, məktəbi... Я хожу в школу полноценно, у меня есть свои друзья. Вот, и знаете, я хочу такую фразу сказать. Вот я могу тебе сказать спасибо только за то, что ты меня отдала. Знаешь почему? Если бы ты меня бы не отдала бы, я бы сейчас вот действительно не могла бы ни писать, у меня бы не было друзей. Деньки, мен сене тешеккюр едрам, она гюре ки мені сен вердин о кадына, чунки эгер мен сене янында олсайдым, ягин не яза билэджейдим. Вермемшем, вермемшем. İnsanlar sizi ona görə qınayır ki, bir, uşağınızı niyə vermişsiniz? İki, evli bir kişi ilə niyə münasibət qurmuşsunuz? Üç, səhvim var, bu 14 ildə niyə mübarizə aparmamışsınız? Xoşqədəm xanım, mən ona dedim, uşağın atasına mən dedim, çox yalvardım, dedim, onun burada günahı yox idi. O bana demişdi, o qadına yaxın getmə, mən getmə. Almaz xanımla bağlı bir nəfər zəng eləyir studiyaya. Mənə elə gəlir bu uşaqla bağlı, niyə götürüb saxlamağı ilə bağlı hər şey... Bu zəngdən sonra ortaya çıxacaqdır. Efirdən qaçmağa ehtiyac yoxdur. Düz, niyə qaçsın ki? Haqlısansa, enində sonunda haqq qalib gəlirsə, qaçmağa ehtiyac yoxdur. Əgər haqlısansa, siz bir bıçaqlanma hadisəsi danışmışdınız ha mənə. Yoldaşınla bağlıydı, xoşqədəm xanım. Öz yoldaşı, xanımın öz yoldaşını bıçaqlamışdı. Kim bıçaqlamışdı? Almaz xanım. Almaz xanım həyat yoldaşını bıçaqlayıb. Nə danışırsınız siz? Yəni, yoldaşını bıçaqlayıb öldürüb. Bəli. Xanımın özü onu mənə söhbət elədi ki, mən hirsli adamam. Mənə sən çox şey eləmə də, yəni ki, sən mənə çox mənə nervlətmə gələn.
Xoşqədəm xanım, dedi mən öz yoldaşımı bıçaqlamışam. Necə yəni bıçaqlayıb? Yəni onu bıçaqlayıb öldürüb. Xoşqədəm xanım, gəlsin yanında deyim. Özü bax özü mənə deyib, Sudaybə, məni çox nervləsmə. Mən çox nervli insanam. Mən nervləndim, mən qaynatama kimi döymüşəm. Xanımın özü mənə söylədi bunu. Bəlkə əri deyil, bəlkə Mamed adlı kişi olubdu. Yox, öz ərimdə idi. Mamedi də yalan deyirəm. Öz yoldaşını. Öz yəni ki, Zaksda ərində idi ki, siz yəni, nə danışırsınız? Onu bıçaqlamışam. Amma Mamedi mən sonra mən bunu Mamed kimdi? Xoşqəlim xanım, Allahın dostu bilmirəm. Mənim uşağımı aparırsam, mən uşağımın dalına gedəndə gördüm ki, öz yoldaşı kuxunada, orada opşu var, kuxuna. Mən produkt apardım, Xoşqəlim xanım. Allahın and olsun. Produktla getdim. Yoldaşım da bu uşağın atasına xəlvət getdim. Yəni bütün bunlar öncə deyim ki, Aytən Sonsuzluq Mərkəzinin rəhbəri Aytən xanım Səfərova artıq studiyamızdadır. Xoş gəlmisiniz. Və bütün bunlar dünən və ondan öncəki gün Səni Axtarıram studiyasında baş verənlərdə əziz tamaşaçılar. Bütün bunlar bu studiyada baş verdi. Təşəkkür edirəm, gəldiniz. Südabə xanımın dediyi kimi qaçmadınız. Südabə xanım, nə oldu Leyla? Gəl. Xoşqədəm xanım, mən ona bir Azərbaycan qadını kimi yaxınlaşdım. Mən bilmədim, sonra bu qadın mənim başıma belə bir işlər gətirə, ev almaqdan ötər. Azərbaycan qadını, əgər bu verilişə bütün dünya baxır, mən mədəni, savadlı, tərbiyəli insanlara sual verirəm. Bu insan əgər öz, həqiqi onu öz uşağı sayıb bura gəlibsə, əvvəla o bura yox, o uşağı harada doğub ora gəlməli idi. O mənim yanıma gəlməli idi. Heç bir Azərbaycan uşağı mənim əlimdən ala bilməz. Mən 14 gün uşaq saxlamışam. Mən Rusiya qrajlanıyam. Bir. İkincisi də tərbiyəli insan o qadının qarşısında diz çökməlidir ki, sən mənim övladıma analıq eləmisən, o analığı ki, ona mən eləyə bilməmişəm. Xahiş edirəm, ay qız, otur yerində, sənə söz verəmir. Bağla. Sən Türkiyəyə gedib orada davam eləyərsən, dalçı. Sakit ol. Məndən elə danışma. Hələ sən də uşaqsan oturuyor. Otur yerində deyirəm. Otur yerində deyirəm. Ağzını bağla. Bağla. Bağla, xahiş edirəm. Ondan ağzını bağla. Mən söz danışıram. Mən ağzımı heç kim bağlaya bilməz. Ay, sən öz ərinin qabağında, ananın qabağında. Sən kimsən az mənim qabağımda durub söz danışırsan? Mən sənə deyirəm ki, onu dediyi bundan qabaq almışsan, analıq eləmişsən. İndi də verdi, ananın balasını verdi. Doğrudan deyirsən, sənin dədəvə borcun var, 15 il sənə uşaq saxlayım mən. Səni kim məcbur elə sən 15 il mənə uşaq saxladın? Səni məcbur elə səbəb nə idi almasan 15 il mənə uşaq saxladın? Nəyə görə saxlamışsan, kimisi istifadə eləmişsən? Sən qəlbinə dəydi, onu... İzvini ki, pajalusta, mənim qəlbimə heç kim dəymədi. Sən ana deyilsən, sən ana ola bilməzsən, deyirəm sənə. Ana ola bilməzsən. Kanyeşlə, mən hərdəsə uşağı da başaq açmıram. Mən övladlarımı heç anamın yanında Allah'a and olsun qoymuşsun. Anam mənə deyirdi ki, uşağımı qoy, ay qızım, get biraz dincəl. Qalsın mənim yanında. Mən deyirdim ki, mama, qoya bilmirəm. Deyirdi, ay qızım, səni mən saxlamamışam. Deyirdi, mama, ürəyim partlayar, mən gedib gətirəm, mən uşağımı sənin yanında qoysam. İndi bu mənə, özlərim mənə tayin. Hər ananın öz analığı. Almaz xanım. Yazıq, mən heç kimi istəmərəm ki, sənə tay olsun. Heç kimin haqqı yoxdur ki, burada çıxıb deməkə ki, Mamed bir qoca yaşlı bir xəstə bir adam idi. O bizim ailə dostumuz idi, o ölüb rəhmətə də gedib. Ondan sonra onun nə ixtiyar var? Əvvəla heç kimin ixtiyarı yoxdur. Heç bir insanın şəxsi həyatından, onun şəxsi ailə söhbətindən danışmağa. Düz demirəm, psixoloq desin, obursi desin. Mən, hansı uşağı? Hansı uşağı? Mikrofonu ver. Ay kişi, o uşağın nə işi var mənimlə? Ay xanım, ay insanlar, deyin, ağlama, o uşağın mənə niyə qarışır mənim söhbətimə? Sənə ay qız, sən cəmaatın balasını təhqir eləyirsən, tərbiyədən, qanacaqdan danışırsan, cəmaatın balasını... Əsəblər gərginləşdi, əsəblər gərginləşdi. O da bir qızın itirib, o... Bilirəm, başa düşürəm, oturun, Allah səbir versin. Oturun, səbirli olun. Onun qəlbinə dəydiniz. Əgər mən danışıramsa, mən danışıram. Uşaq böyük danışanda bizdə heç vaxt danışmır. Amma o mənim sözümü kəsib mənə ağıl öyrətir. Bu normaldirmi? Bu normaldirmi? O mənə ağıl öyrətir. Oturun, niyə bu qədər açıqlıyorsunuz kəndinizi? Heç kimin ixtiyarı yoxdur ki, heç kimin həyatından aşkar danışmağa. Xoşqədəm xanım, siz məni bağışlayın. Mən sizin haqqınızda da YouTube-da 1400 ay Allah, mən onlara heç fikir vermirəm. Bəs onda siz mənim də mən haqqımda burada danışanlara... Bircə dəqiqə, Almaz xanım, bilirsiniz mən niyə görə? Sizlə, mən, özünüzlə məni ölçməyin niyə? Mən hal-hazırda nə kiminsə uşağını götürmüşəm, nə ondan pul alıb o uşağa baxmışam. Mən pul almamışam, siz pul heç kiminlə. İcazə verirsiniz mi, Almaz xanım? Qoyun, mən deyim də fərqimizi deyim. Mən niyə görə elə-belə baxıram onlara? Bu günləri mən minlərlə insana
kömək edirəm. Təkcə xəstəlikləri yox ha, hüquqi problemi. Qalx ayağa. Uşaqlarını icra məhkəmənin qətnaməsini həyata keçirmir. Gör neçə insanın marağına toxunuram. Həm oradakı icraçının, həm onun qarşı tərəfinin, Günəşin ailəsi qalxın ayağa 19 ildir itib, düzdü itkin kimi. Onun qarşı tərəfi var ha, məndən şikayət də verəcək, hüquq mühafizə orqanlarına da yazacaq, sosial şəbəkələrdə haqqımda yazacaq da, sonra kim var burada bilmirəm, nə bilim, hamısı bu tərəf. Həyat yoldaşını axtarır, qalx ayağa, İlhami anasını ittiham etdi, bu birisi axtarır, o... Sur, bircə dəqiqə, bir saniyə oturun. Narilskidə 2 il əvvəl ər aparıbdı uşaqlarını nənə gəlib. Sizcə onlar mənim haqq... Bir saniyə, bircə dəqiqə, Almaz xanım, onlar mənə yaxşı deyə bilər, deyə bilməz. Yəni onlar mənim üçün umrumda deyil, deyə Şəbnəmin qarşı tərəfi. Nələr? Heç onlar mənim umurumda deyil. Ay, mən belə eləmək, buradan da getdi. Ailəsinə, uşağına hörmət eləməyən adam ətrafa heç vaxt hörmət eləyə bilməz. Bu belə. Bilmənalı şəkildə. Ona görə mənim umurumda deyil. Sizə də deyirəm ki, psixoloqumuz da dedi. O nömrə birin nömrə bir psixoloqlarından biri də sizə dedi ki, siz haqlısınızsa, kimisə təhqir etməyin. O yazıq qız var, o Leyla. Gəl bura qızım, gəl bura. Bax, bu Leyla var ha, Almaz xanım. Bəlkə sizin də həyatda heç kəs suğurtalanmayıbdır. 44 günlük uşaq əllə alınıb. Ruhi psixoloji dispanserdə aylarla Türkiyədə saxlanılıb. Sonra təmiz raporlarla o xəstəxanadan, can bala, o xəstəxanadan çıxıb. İndi uşağı 5 aylıqdır. Ana, uşağının üzün görməyib. Onun Südabə xanım tərəfdən çıxış eləmə, onun yaralarıdır. O Südabə xanım heç tanımır. Ona görə onu bir ana kimi bağrınıza basmalısınız. Mikrofon verin. Sen bunu benim uşağım da alını verirsin. Bana bu hanımın uşağı da alını verirsin. Ne olur? Ne oldu Südabə xanım? Sizden rica ederim. Otur. Otur. Bir özünüze gelin. Onun eli, bu kadın neçə gündür burada stres yaşıyor. Əməkdaşlarımızdan kim var, Şahin? Ay Allah. Əməkdaşlarımızdan. İlahi, ilahi, özünə bu qadın dünən də bu vəziyyətə düşmüşdü. Dünən efirdən sonra bu vəziyyətə düşmüşdü. Özünüze gəlin, Südabə xanım. Bəlkə çıxaraq epirdən, Bəxtiyar bəy. Türkiyədə 44 günlük körpəsi əlindən alındı. Kömək istəyirəm. Arzu heç bilmirəm, valla mənim qızımla başıma nə oynatır, bilmirəm. Özü isə ruhi dispanserə yerləşdirildi. Bir qadın psixoloji dispanserdə sayənizdə. Xoşqədəm Hidayət qızı Leylanı o xəstəxanadan necə çıxartdı? Kadın konti evindən yolladılar, çocuğum elimdən aldılar. Ana körpəsinə qovuşacaqmı? Birazdan səni axtarıram da. Mən xahiş edirəm, özünüzə gəlin xanım, özünüzə ələ alın. Özünüzə ələ alın, təkrar anons, təkrar anonsa. Almaz studiyadan niyə qaçdı? Gedim, mən öz yoldaşımı bıçaqlamışam. Bu sözü Almaz xanımın deyəcəyinə inanmıram. Düz, niyə qaçsın ki? 14 yaşlı qızla Türkiyədə görüşən kim olub? Necə yəni, uşağa neyniyə bilərlər ki? Yazıq qadın, ona görə gözyaşı tökür də. Südabə 14 ildən sonra qızına qovuşacaqmı? O şok açıqlamaları bizə verən şəxs efirdə olacaq. Birazdan səni axtarıram da. Thank you.
Həqiqətən də Südabə xanım dünən efirdən sonra da özünü çox pis hiss eləmişdi. Çox gərgin anlar yaşandı. Cığatel xanım da gördü, o da buradaydı. Yəni gördü ki, necə gərgin anlar, təcili yardım çağırıldı dünən ona. Efirdən sonra, dünən saat belə deyək, 7-dən sonra baş verənlər həqiqətən də çox üzücüydü. Mən ananı qınamıram, yəni onu qınamıram, amma yəni indi Almaz xanım da 14 il baxıb da. Yəni gəlin hər şeyi qoyun bir kənara. Nə deyirdin ay xanım, götür mikrofonu, reklam arasında verin, mikrofon verin ona, buyur. Görək nə deyir. Sərxan, bircə saniyə üzr istəyirəm. O ana mikrofon zəhmət olmasa Müşfiq bəy. Valla hər gün, bax, İsveç qalıb orada, Türkiyə. Sonra tamaşaçılar mənə deyir ki, bir, indi yaxşı qutaraq da birini qurtaraq, görək nə deyirsiniz? Qurban sənə. Mən o xanıma demək istəyirəm ki, nə olar, sənə qurban olum, bir ana da mənəm. Nə olar, saxlamısan, çox sağ ol, sənə minnətdaram. Bax, belə qarşında baş əyirəm, ana səndən balasını istəyir. Ana səndən heç nə istəmir, nə olar, Allah xatirinə, onu balasına qaytar. Atmaram. Mən uşağa demərəm, get, daha səni istəmirəm. O uşaq mənə sual verir, ağlaya-ağlaya, mama, sən məni verəcəksən, ağlaya-ağlaya. Mən deyirəm, qızım, hər şey sənin öz əlindədir. Sən istəyərsənsə gedərsən, istəməzsənsə mən sənə heç vaxt vermərəm. Necə? Xanım, hündürdən danış. O birinci, o qadın həmləliyi planlanıb bunun yanında, o ikisinin arasında. Mən o qadını tanımırdım, tanımırdım o qadını. Orada Rusiyada uşaq pulu da verirlər, yoldaşı rəhmətə gedibdi. Ona yetimlik pulu da alır. Hökumət xanım, yoldaşım indi rəhmətə gedib. O uşağı bir büdcə kimi, bir kassa kimi o saxlayır. O uşağı saxlayır. O uşağı saxlayır. Tamaşaçılar, bu studiyada ilk dəfəyəm. Amma buradakı bizim xanımlar, yəni bacılar, analar çox belə primitiv tərəfdən yanaşırlar. O xanım qürbətdə yaşayır. O xanım da qürbətdə yaşayıb da. Mən deyim də, bu dəqiqə. Qürbətdə yaşayan azərbaycanlıların nə zülüm çəkdiklərini, yəni qürbətdə yaşayanlar bilir. Sizin ağzınız çox da gözəl isti yerdədir. Ərqiz atanda ana, bacı, xala, bibi. Sən necə yəni, sən uşağı satmışsan, vermişsən, nə etmişsən, uşağın 14 yaşı var. 3 ilə, 5 ilə o uşaq ərə çıxıb gedəcək, sən nəyini yiyəcəksən? Yəni o uşaq sənin yanında deyil. Yaxşı, uşağın normal həyatını, sənin ərin yox, sənin normal yaşayışın yox. Sən əgər uşağı sevirsənsə, anasansa, sən uşağı qoy normal yerdə, qaldığı yerdə həyatını davam eləsin. Ana kimi özünü ona sevdir. Başqa bir şey ola bilməz. Buradakılar da hamı qadir, qadir, qudir, qudir. Sərxan bəy, siz o ananın olmaz taleyini izlədinizmi? Daha siz öncəki... onun yerinə yox, gəlin bir dəqiqə. Siz onun yerinə yox, gəlin o ananın yerinə qoyun özünüzü. Niyə bir dənə siz bir adamın yerinə qoyursunuz özünüzü? Doğmaq ana olmaq deyil. Ana olmaq, anaya baxmaq, evlada baxmaqdır. Aydındır. Uy, olmaz ki. Vermiyormuş görüşməyə. Sən nasıl izin verməzsin ki görüşməyə? O gerçek anne size izin vermek zorundasın. Hanım, ikincisi insanın insan olmak herkes insan olur ama vicdanlı insan kimse olamaz. Kadın burada kriz geçiyor, siz hala bıdı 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 konuşuyorsunuz. Bir vicdanlı olun ya. Sonuçta zamanında ekmek görmüşsünüz yani. Yanlıştı. Sen uşağı vermişsen ona, hansı şartlar altında vermişsen de vicdanım var yine mənlikdi. Vicdanım yok yine mənlikdi. Bu mənəm. O özüdür, özü bilər. İstəyər icazə verər, istəyər verməz. Zamanında doğub verməyirdim. Söp itdi, getdi. Amma vermədim, siz gerçekli hayırsız. Ya nə alaqası var? Siz, nə alaqası var? Sərxan bəy, efiri tam izləməmişsiniz. Sən zamanında bunu belə etmədin, olmaz ki. Efiri tam izləməmişsiniz. Efiri tam izləməmişsiniz. Qoyun bir dəqiqə bu müzakirəni Südabə xanımın olmadığı gəlsin, o özünü necə hiss eləyirsə, yaxşı hiss eləsə onu keçirin efirə. Xahiş edirəm, amma indi mən istəyirəm ki, bu, indi danışın, bundan da danışın. Görüm necə danışacaqsınız? Danışaram. O yanan qızın ata-anası. Anası buradadır mı? Ata otursun orada, ana gəl bura. Dünən o xatırlatmanı izləyək. İzləyək xatırlatmanı, xanım. Kim 23-cü ildə ayın 31-ində, oktyabrın 31-ində həyat yoldaşımla mübahisə eləmişdik. Hər şeydən bezmişdim, üstümə bezin tökdüm, gözümü yandırım. Mən özümü yandırmaq istəmirdim. Məni yandıran həyat yoldaşım oldu. Qızım öz-özünə bezin tökür. Gəlmişdi başdan deyim mən sizə, gəlmişdi mənim yanıma. Yoldaşından barabar atası, qaynatası zəng elədi, mənə ki, mən yoldaydım. Bunlar boşanmaya gedirlər. Dedim, haradadılar? Dedi, yolda. Gəldim, onun ikisində götdüm, evimizə apardım.
Neçə il idi bərabər yaşayırdılar? 9 ildi haqlısın. 9 il, 2 uşağı var. Niyə boşanırdılar? Mən hələ şimdisini bilmirdim, apardım evə. Evdə bunları danladım ikisini də ki, abala, 2 uşağınız var. Yəni, boşanmaq, öylənmək, oyun oynasaq deyək. Bunları başa saldım, oğlan mənə acıq elədi, getdi. Zəng gəldi ki, ön dağılsın, ön meşin dağıldı, yandı. Ay, nə olub, dedi, o eşik yandı. Demir, uşaq yandı, köz oldu. Deyir, o eşik yandı, qaynatası. Gəldim, gördüm, o eşikdə heç nə yoxdur. Qonşu Bəhruz var, bu ikisini də Ər arvadı ikisini də qoyub maşına aparıb. Aparıb, mən də dallarını uşaqları apardım, evə qoydum, ağlaşırdılar. Yoldaşım uşaqların gözündə olub, gözü önündə olub. Balaca tayının gözü önündə olub. Getdim bu halını, siz getdim, gördüm ki, bu yanıq vəziyyətdə yoldaşını yelpiləyir. O yanıq vəziyyətdə. Həyat yoldaşı. Hə, elə hesab edin ki, üçdən ikisi yanıq bunun. Bak, kitab dəftərdə də var burada, doktor. Bəli. Üçdən ikisi yanıq bunun, elə orada da yıxıldı bu. Orada da yıxıldı. Qızın ürəyə getdi. Hə, qızın ürəyə getdi. Yaxşı, bu niyə yandırıb, ər niyə yandırıb həyat yoldaşı? Ər belə yandırıb da, mən bildiyim. Bu oğlan mənim yanımda gözəl görçək hərlənirdi. Yaxşı oğlan idi, pis oğlan döydü, pis uşaq döydü. Mən Rusiyətə getməliyəm. Dedim, ay bala, Rusiyət sənlik döyür, Rus telini bilməksən, bir şey eləmirsən, Rusiyət sənlik döyür. Yox, mən gedib borcu verməliyəm, dedim, uğur olsun, nə deyə bilərəm ki, misal? Getdi bir il 7 ay. Bir il 7 ayda, gəh dedi, pandemiya düşmüşəm, gəh dedi, nağarmışam, yaxşı edibsən. Sonra döndü, yoldaşını da Bakıya çağırdı. Aha. Bakıda işləyəcəyik. Aha. Bakıda valla bilmirəm, bir ayım qaldılar, yarım ayım qaldılar, ağlımda döyür. Yani hər neysə, qayıtdılar qazağa. Qayıtdılar qazağa. Heç nə bax, belə qızım bezik. Yenə də mi özünü qız üstündə yandırıb? Həm o danışıq üstündə, həm də ki, qaynatası onun bir xəsiyyəti var idi. Girirdi, çıxırdı, onun arvadı rəhmətə gedib. Bəli. Bir il 7 ayda mənlə davası oydu ki, sən qızın buradan çıxacaq, iki otaqdı, biri remont olunub, mənim qızımın cihazı yığılıb. Sən qızın buradan çıxacaq, mən evlənəcəm. Bu qız. Yandırmaq üçün. Oğlan da bunu qucaqlayıb, siz deyirsiniz, məqsədli mi yandırıb? Oğlan mı? Hə. Bəli, məqsədlə yandırıbdı. Aynı imamətdə o danışıqda yəni da var ki... Yəni onun ölümü mü istəyirdi? Bəli. Allah olsun, o dediyin şeylər var, heç biri yoxdur. İqr oynamışam, iqr oyunu var. Özüm də biləsən, PUBG oyunu. Onu da əli də oynasın, yəni deyirdi, ver oynayım, dedim, al oyna. Orada da səs eşitir, onun bütün dünyayı oynayır. Hələ plus qotazını özü də mənlə barabar oynayırdı oyunu. Yəni, burada durur, səndə də günah, mən demirəm ki, məndə, ümumiyyətcə, elə ən başından biləyəm ki, günah zaten məndə. Hə, ər qızını yandırıb deyirsən. Yandırıb. Düzdür, qızın bu önünü aldı ki. Çırpınıb, özünü oraya çırpıb, buraya çırpıb, bayrə çıxıb, qonşular yürüb, onu söndürüb. Səbirli, ne zulüm çəkib mənim qızım, onu Allah bilir, bir də mən bilirəm. 4 aydır banisalarda sürünürük, hələ qızımı qutara bilmərik. Dəhşət, o görüntüləri mən izlədikcə həqiqətən ürəyim ağrıyır. Həqiqətən o görür, siz baxırsınız özü ona, hər gün onun o bağırtısı, gözyaşları, fəryadı, dəhşət. İki dəbə onun stiliyi qalxır. Yediğini qaytarır. Yazıq ata, yazıq ana, kasıb ailə. Gülüyorsam ağlayıram. Kandora çıxıram, ağlayıram, gəlirim, deyirəm, ama niyə ağlayırsan, deyirəm. O biz otaqda bir xəstə qız var idi, onu gördüm, ağladım. Deyirəm, ama mən burada ölürəm, niyə mən ağlamıyorsam, başqa qız ağlayırsa. Ay sənə qurban olun, bacı. Allah Teala heç bir valideyni uşağın qabağında aciz eləməsin. Amin ya Rəbb. O atıya yaraşar mı ki, iki uşaq atası ananın qoluna tutsun? Onun mu köməyiydi mi? Biz ona pis olmamışıq. Deyəsən bizdən bir pislik görür. Xanım, nəsə bir şey deyin. Yaxşı. O oğlan heç, o bir günahkardır. O bir, əgər bu işi görübsə, o bir canidir. Canlı bir varlığa qıyıbdır. Onu qoyuram kənara. Amma sən anasan,
Kızın senin kapına gelmişti ki, ay ana, ben boşanmak istiyorum. Kapına gelmişim. Niye kaytardın kızını? Niye? Uşakları evinde koymuştuk hoşgeden karım. Dedi uşakları evde koymuşum, ben eve gitmeliyim. Ahı kişi dünenleri dedi ki, ben onu özüm gönderdim. Özü gitti dedim, kal kutas. Biraz hirsin zaten soğusun, çay çöre yedir yok ama uşakları evdedir. Yoldaşım maşına koydu, apardı onu. İndi uşaklara kim bakır? Balaca kızım bakır. Götürün. Hoşgadam hanım. Benim ellerim buradan kırılıydı. Ona ben pul gönderdim, onu ben gittim, orada kalmıştı. Rusya'da. Bilseydim hiç getirmezdi. Onu ben oradan gittim. Oradan da koymadılar. Yakın adamlar var, tanış adamlar var dedim onu. Mindirin ne kadar neyleyin gelsin. 300 manatta pul gönderdim ona ben yol pulu. 3000 manat yol pulu mu gönderdin? 300 manat kızım. Yol pulu gönderdim ona ben. 300. Onu da niye gönderdim? Onun oğlu geldi benim yanımda. O uşakların hamısı gelmişti, orada kalmıştı. Hadi dedi ki, benim atamın adıdır uşağım biri, Öytay. Baba dedi, ama geldi, benim atamın pulu yoktu, orada kalıptı. Hele bir yüreğime dağ çekti, tezden buradan pul gönderdim, onu getirttim ben. Ellerim kırılıydı. Of Allah'ım, of Allah'ım, ne dertlerdi bu, niye bunlar uşaklarının kadrini bilmirler, niye bunlar uşaklarının ölümüne ferman verir? Niye bu valideynleri hoşbəxtlik namine, hoşbəxtlik düşünüb balalarının ölümüne ferman verir? Balalarının bədbəxtliyine ferman verir? İncimesin Müşfiq Fəzilə xanım, incimin. Biri sağ tərəfimdə, biri sol tərəfimdə. Bu kızı Türkiyəyə ərə vermisən. Kime verirsən sən kızını? Tanıyırsan mı? İndi balasından ayrı qalıb. O birisinin kızı gəlir ki, məni xilas elə. Tekrar gönderir geri, konum konuşu ne diyecek? Cehennem olsun konum konuşu. Görba gör olsun onlar. Dedikleri de başlarına değsin. Han o konum konuşu indi. Han o senin hakkında, kızın hakkında lağlağı eylen, boşandı kızı deyip gülen insanlar. Kızın kimi feryat edir mi hastahanada? Ağlayır mı? O yanık beden onundur mu? Feryat edir o kız. Ateşi emir. Han indi o konuşular? Han senin kohumların? Bəstirin kızlarınıza sahip çıkın. Kızlarınızı aparıp ölüme atmayın. Ayıptı vallahi. Bu veriliş hiç mi size kömək eləmədi? Əsəbləşirəm. 10 il yox əzizim. 13-cü ilə gedirəm. 13 il. Bundan sonra bu verilişdən de sonra neçə balası törəndi. Balaları da kömək eləmədi sizə. Özü de kömək eləmədi. Vallahi da yani belə olmaz ha. Belə olmaz. Bağlayın o oğlanı. Bu kızın həyat yoldaşını. Necə sən... Yaxşı, ay insan, bilirsiniz, ben burada bir söz deyəcəm. Pulun olmaz, narahat olma. Sabah olacaq, vəzifən də olmaz. Narahat olma, sabah olacaq. Ama şərəfin yoxdursa, heç bir sabah olmayacaqdır o şərəf. Şərəf, vicdan başqa şeydir. Sadəcə onu deyirəm. Biz bağlanır da deyəcəm Cığatel xanım. Bilirəm buradakıların hamısı çox gərginlikdir. Qoyun o oğlan da bağlansın. Mən onun fikrini bilmək istəyirəm ki, ay, yaxşı canlıydı da. Boşan, ayrıl, get. Necə sən o kibriti çəkə bildin? Necə? Hansı ürəklə? Vallah məni qınamayın, yəni qarışqanı adam tapdalayanda deyirsən ki, bir canlını tapdalayıb öldürürəm. Həyat yoldaşım, sənə can verən, sənə övlad bəxş edən qadını yandırarkən, yandın mı? Bağlayın onu efirə. Allah, mən... Ta olmaq nə deməkdir, onu bilmir ona görə. Tək qızlarınıza yox, oğlanlarınıza da tərbiyə verin. Tək kızlarınıza yox, oğlanlarınıza da tərbiyə verin ki, qadınları xoşbəxt edin, anaları xoşbəxt edin. Oğlanlara da bu cür tərbiyə vermək lazımdır. Mən sponsorlarımıza bağlantı olana qədər təşəkkür edim. Bugün böyük bir qürur hissi ilə baş sponsorumuzu sizə təqdim edirəm. Türkiyədə adıyla deyilən,
adla deyilən, milyonların seçdiyi Batı Göz Klinikası artıq Azərbaycanda və artıq sən axtarramdadır. İnanın mənə, mən bunu xahiş edirəm, Batı Göz Klinikasını bir alqışlayın. Niyə mən onu alqışlayacağım? Qoy hər kəs bilsin ki, o buradakı göz həkimlərinə dərs deyən hocalar ki var ha Türkiyədə, profesorlar ki var ha, həmən profesorların hamısı Batı Gözdədir, əziz tamaşaçılar. Ən ağır göz əməliyyatlarınızı, eqzmir əməliyyatları, çəp gözlükdən tutmuş kataraktadan bütün göz əməliyyatlarını buradakı göz doktorlarına dərs deyib, deyən o universitetlərdə, bax, həmən profesorlar, həmən hocalar əməliyyat edəcək. Ona görə də Batı Göz Klinikasını seçin. Çünki ən son texnologiyaya sahib avadanlıqlar, yüksək keyfiyyətli alətlər istifadə olunaraq bu əməliyyatlar həyata keçirilir. Qara su, mirvari su, torlu qişa, çəplik kimi bütün göz xəstəliklərinizin müalicəsi və qeyd edeyim ki, eqzmir əməliyyatını həyata keçirən aparat Azərbaycanda heç bir yerdə yoxdur. Yalnız Batı Göz Klinikasındadır. 012-310-40-33, təkrar edirəm, 012-310-40-33 və bir də Ulduz 40-33, Nəsimi rayonu Vagif Prospekti 75A Koroğlu Parkının yanında yerləşir. Xüsusi sponsorumuz Medera Hospitalıdır. Qeyd edim ki, Medera Hospitalı neyrocərrahı Profesor Əli Osman Qədimbayli onurğa sütununa aid olan bütün cərrahi əməliyyatları həyata keçirir. 055-296-66-68. Gəncə İstanbul Genetik Klinikasına təşəkkür edirəm. Radioloq Ramil Zeynalov studiyamızdadır. Damarınızda olan bütün problemlərinizlə bağlı 050-204-40-59 Ramil Zeynalova müraciət edə bilərsiniz. Mən bizim Gülşən Dikmən oftalmoloqumuz, Gülşən Dikmənə təşəkkür edirəm. Hazırda çox böyük bir aksiya gedir. İki gözün eqzmir lazer əməliyyatı yalnız Gülşən Dikmənin yanında 800 manatdır. 055-352-55-77 əlaqə nömrəsidir. Nömrə 1 Psixologiya Mərkəzinə təşəkkür edirəm. Türkiyənin ən məşhur psixoloqları məhz Nömrə 1 Psixologiya Mərkəzində. Kəkələmə, yaddaşda problem, nitqdə problem varsa 051-563-0147 uşaqlarınızı etibar edin. Zob doktorumuz, cərrah endokrinoloq Xəqani Həsənova təşəkkür edirəm. Düyünlü zob, zəhərli zob, hamiləlikdə zobunuz varsa ona müraciət edin. Bu arada fevralın 26-sı Gəncədə, 27-si Qəbələdə olacaq. 050-603-81-82 əlaqə nömrəsidir. Bağlantımız var mı? Var mı bağlantı? Buyurun, Cüratel xanım, nəsə deyirdiniz? Ər öz həyat yoldaşını yandırıbdır. 4 aydır qadın xəstəxanada can verir, əziz tamaşaçılar. Mənə elə gəlir ki, əgər həqiqətən də o yanıqda onun əli varsa, o cinayətdə deyilənlər doğrudursa, o adam... Nömrəsini oraya verin, pusat qarasanını düz qışdaq gör, nə qədər millət sizə gəlir, sizə nələr deyəcək? O günə boynunu aldı, Xoşqədəm xanım, dedi ki, bəli, mən yandırmışam. Harada boynunu alıb, o səs yazısıdır. Özünü biz bilmirik ki, o səs yazısıdır. Buyurun fikirlərinizi. Göz qədəmi yenilirmiş. Yəni, buna bir yerdə yanıblar. Balnisədə, balnisədə. Özü də yanıb. Özü çox yanmışdı. Yox, bəs oğlan nə qədər yanıb ki, qız onu yerləyir. Oğlan elə bir köynəyə bilə qabaq hissəsi yanmışdı. Belə qucaqlayır, qız yandıran zaman onun benzini bunun burasına oxuşdur. Bildim. Qız artıq bunu bilir ki, bunu əri bunu yandırıb da, bunu görür. Bəli, bəli, bəli. Onda yaxşı öz ərini niyə yerləyir, o yana yandırıbsa? O yana-yana deyirdi ki, o yanır, onu yer piləyin. Orada da yıxıldı. Bu həyat yoldaşını o qədər çox istəyir ki, birinci yeməyi ona verirdi, doyurdu, ona sonra özü yiyirdi. Sonra onu bağışlayacaq dərəcədə çox istəyirmiş. Bəli. Yəni, çatmır, ey mənə? Bəli, bəli. İndiki gənclər, indiki cavanlar. Çox yoxdur. Sən məni yandır, amma mən səni sevirəm deyə. Sən məni yandırdığın üçün, səni buraca yerini mən yerləyib, özüm yanmışam. Qardaş, icazə ver. Uyğun gəlmir. İcazə ver, bir söz deyim, uyğun gəlsin. Qız o vaxtı izahat verdi ki, qız o vaxt heç məni deşdirmirdi, o vaxt izahat verdi ki, o yalandan sən mənə... Onda dedi ki, Talih ayıb olsun sənə, Jajqaqıya filan yerdən götürmədəmi? Qaça-qaça gəlib mən yalvardım, əlimlə vurdum yəlindən salmağa.
Bak ondan sonra bəs dedi ki... Bəs yaxşı, yenə bunu bilə-bilə, niyə onu yerliyir? Yox, ondan qavaq yerliyir. Gəlin, belə eləyək, oğlan özü hal-hazırda, Skype bağlantısında dəyə samaşaçıları, öz həyat yoldaşını yandırıb, 4 aydı qız xəstəxanada can verir. Bax, buna bax. Mən baxıram şəkillərə. Ya, həqiqətən də bu cinayətdə onun əli varsa, o, yəni, mən başa düşə bilmirəm. Yəni, necə yəni, sən bir canlını yandırıb, bir qadını, bir qızı bədbəxt eləyəsən, talih eşidirsən mi məni? Nəzərdə tutulur. Siz artıq vəkil də oldunuz, ay Ramif bəy. yer vəkil yeri sonunda. Vəkil bizim verilişdə ham artıq vəkil, psixoloq, hamısı olub. Hə. Xəttə qoşulur mu? Qoşulmursa digər talihlərə keçim. Texniki problemdir, mən bilirəm. Amma yəni bunu biz bərpa edə bilmiriksə, digər talihlərimizə axtarışlarımız var mı? Öz yaxınlarını axtaranlar var. Hazırdır mı? Verin efirə, yaxşı. Tali. Tali. Tali eşidirsən mi məni? Mənə süfrəni göstərir, talihin üzünü göstərin. Tali eşidirsən mi məni? Telefon bağlantısı eləyin, yaxşı. Skype-dan çıxın, telefon bağlantısı eləyin. Xanım, kimi axtarırsan? Yoldaşımı axtarırsan. Yoldaşını axtarırsan. Adı, soyadı? Hüseynov Qoşqar Binnətoğlu. Hüseynov Qoşqar Binnətoğlu. Neçə ildir itkin düşüb? 19 ildir. 19 ildir itkin düşübdür. Adı, soyadını təkrar şəkili var mı Binnətin? Binnətin. Hüseynov Qoşqar Binnətoğlu 2003-cü ildə Moskvada gedib və geri dönməyibdir. Uşaqları var mı, ailəsi var mı? Onlar Bakıdadır mı? Mən də oğlum, iki oğlan bir qızdır. Aha. İki oğlum, bir qızım var. Var. Onlar böyüyüb, gör neçə il keçib. Böyüyübdür, hərəsinin iki uşağı var, 6 nəvəm var. Ay, vay, vay. Mən sizin üçün çəkilişə gələcəm, demişəm. Verin mikrofonu Əfsanə xanıma. Əfsanə xanım, dünən deyirdiniz, həyat yoldaşınızı axtarırsınız. Bəli, xoş gəlin. Düzdürmü? Nə üçün axtarırsınız? Deyirəm, siz də o bəziləri var, bura gəlirlər, deyirlər, həyat yoldaşımızı axtarırıq. Həyat yoldaşını tapan kimi deyir ki, mən alimentə görə cən axtarıram. Siz də mi alimentə görə? Bəli, xoş gəlin, xanım. O nirdi, o insan... Hə, yaxşı ki, ilk öncə dedin, yoxsa tapandan sonra demədin, hə? Alimentə görə axtarırsan. Bəli, xoş gedəm, xanım. 10 ildə o insanın uşağından, ailəsindən heç bir xəbəri yoxdur. Adı nədir? Bağrov İslam, Məmməd Bağrov. Budur, hə? Ay İslam, ay İslam, ay İslam, ay İslam, sən axtarırıq. Bağrov İslam, Məmməd Bağrov. Xoş gedəm, xanım. Mənim buraya çıxmamın əsas səbəbi uşaqlarımın təhsilinin üstə çıxıb, öhdəsinə gələ bilmirəm. Uşaqlarıma cavab verə bilmirəm, deyir. Şüdabə xanım da gəlsin. Mənim dostlarım hazırına gedir, mən də gedməyindim. Söz verəcəm sənə, Südabə xanım özün yaxşı hiss edirsə, gəlsin studiyaya, amma indi ayrılaq və öz həyat yoldaşını yandırmaqda günahlandırılan şəxs telefon xəttimizdədir. Amma indi reklamlara ayrılırıq, kanalı dəyişməyin. Südabə xanım hələ gözünə gəlməyib, hal-hazırda təcili tibbi yardım var. Valla, mən həqiqətən başa düşürəm, başa düşürəm, səhvləri də var, nə də var, yəni verməməliydi, etməməliydi. Əgər sən buradan Rusiyaya qədər gedib çıxmısansa, ay qadın, deməli sən bir şeylər bilirsən ki, valla, mən bu neçə illərdir Rusiyaya gedirəm, gəlirəm, özüm də ki, özünüz bilirsiniz də. Yəni, görün, 96-cı ildən bütün Avropanı bir jurnalist kimi, demək olar ki, çox az sayda ölkələr var ki, ora getməmişəm. Amma mən bir yerə gedəndə belə, valla İngiltərədə bu aylarla oxumağım üçün, bəli, oxumağım üçün gedəndə də İngiltərədə, Amerikada 2 aya yaxın, İsveçdə demək olar, 1 ay yarım. İnanırsınız, mən bir yerə gedəndə necə gedirdim, necə gəlirdim? Yəni, indi Südabə xan buradan oralara gedibsə, deməli, bu hər şey, valla, belə deməyin, belə deməyin. Bəli. Bir yanlışın varsa da, ən gözəli itirafdır. Haradasa bir yerdə yanlışı var və onu demir, birbaşa keçir bu bir məqsədə.
Ona göre de yazık adamdır. Benim de ona yazığım gelir. Ben de size rica edirəm. İnsandır, o kadar bilir. Ne bileyim, o kadar çatıp başında. Danışacak. Qoyun Südabe xanım gelsin, sonra müzakirəmizi edək. Almaz xanım, bilirəm, ürəyiniz doludur, deyəcəkləriniz var. Biz indi bağlanırıq. Deməli, Qotaz'ın həyat yoldaşı. 4 ay əvvəl ər yandırıb öz həyat yoldaşını deyirlər. Bu arada bizim aksiyalarımız da var. Mən qeyd edeyim, mütləq doktorlarımızla bağlı deyim. Nömrə 1 psixologiya mərkəzində bütün uşaqlarınızın nitqində problem varsa, kəkəliyirsə, yaddaşında problem varsa, de, ailələrdə görürsə necə problemlər var. Ailə problemləriniz varsa, dərdinizi demək istəyəcək bir psixologa ehtiyacınız varsa, pis vərdişləri varsa övladlarınızın və ya özünüzün gedə biləcəyiniz Azərbaycanda tək ünvandır. Niyə? Türkiyənin ən məşhur psixoloqlarının çalışdığı mərkəzdir. 051-563-0147 051-563-0147-yə zəng edin. Jailə xanım Qarayeva, deməli, nevroloji klinikada aksiyalarımız davam edir. Migren baş ağrısından tutmuş epilepsiyaya qədər bütün deməli nevroloji problemlərini 053-363-10-02 053-363-10-02-yə zəng edə bilərsiniz. Bizim dəyərli doktorumuz, damar cərrahımız Ramin doktor 19 fevralda Xaçmazda olacaq, 26-27 fevralda Gəncədə olacaqdır. Nömrəsini qeyd edin, aksiyalarda iştirak edin. 052-204-4059 052-204-4059 və bu arada ZOB doktorumuz da olacaq. Fevral ayının 26-sı Gəncədə, 27-si Qəbələdə və bu 6-cı gündə Bakıda sizləri ZOB-dan əziyyət çəkənlər qəbul edəcəkdir. 050-603-8182 əlaqə nömrəsidir və telefon xəttində kim var? Talib bəy. Talih bəy, ay Talih bəy, mənim səsim gələndə elə bil siz nəsə telefonunuzun da səsi vardır. Salam. Axşamınız xeyr. Axşamınız xeyr. Talih bəy, necəsiniz, evdəsiz? Necəsiz? Talih bəy, necəsiniz? Televizorun səsini alın. Talih bəy, Talih bəy, görürsünüz, mən yəni deyirəm ki, heç də sizin dediyiniz kimi o bəzən deyirlər, savad almayıb, ali savadsızdır, ali savadı yoxdur, nə bilim, üzr istəyirəm, cahil filan. Talih bəy mənim səsimi çox gözəl eşidir, sadəcə ona indi hal-hazırda sərf etmir. Niyə? Çünki mənim suallarım, verin onun nömrəsini mənə, deyin mənə. Deyin. Şahin deyin nömrəsi. Buyur. Talih bəy, səsimi eşitdin? Bəli, indi gəldi səsimi. İndi gəldi, hə. O zaman üzr istəyirəm. Talih bəy, həyat yoldaşını yandırmısan deyiblər. Xeyr, elə deyil. Yəni, mən özümü yandırmışım yox. O da ona heç nə olmasın deyə. Yandırmaq üçün mütləq o... Nə deyim, rusça deməyim, kibrit deyək də. Alışqan, həh, sağ ol. Özünü yandırmaq üçün alışqanı sən tökməmişdin üstünə. Üstünə xanımın tökmüşdü və sənə deyirdi ki, özümü səni şantaj eləyirdi, belə deyək, gördünüz? Mən sizə deyirəm də, mənim bu suallarım sərf eləmir, bir çox. Necə? Verməyə dili yoxdur. O kişi olsaydı, boynuna alardı elədiyi hərəkətləri. Gedib evində oturur, mənim uşağım orada can verir. Zulüm çəkir, onu görmür onlar. Yox, çox maraqlıdır. Yaxşı, tutaq ki, sən yandırmamısan da. Sənin həyat yoldaşın 4 aydır xəstəxanada can verir. Niyə həyat yoldaşının yanına gəlmirsən? Niyə uşaqlarının yanına getmirsən? Ay Talih bəy, sən yandırmamısan axı? Bir insanın sevdiyi bir insan yanarsa, o onun yanına getməzmi? Gedər. Yaratdım, girdi qızın yanına 5 nömrəlidə. Girdi, mən telefonla imkan yaratdım. Mən rayonduydum, qızım qalmışdı. Burada qızımı allatdım, apteka göndərdim. Böyük qızımı. Girib bacısı...
yezinəsi bir dözü. Kızı qorxuduflar. Sən belə izahat verməlisən. Sən belə izahat verməsən, sənin uşaqların məktəbə götürməyəcəklər. Nə bilim, belə olacaq, elə olacaq, təzik göstəriblər. Bunu da bana dediler. Ben de ondan sonra dedim ki, doktor, dedi ha, dedim kameranız işteyse de bunun hamısına bakın, bu təziklere. Ay Talib, bu yanan Talibdir. Bu yanan adam belə olur. Talib, sen sap sağlam adamsan ve deyirsən, ben özümü yandımışam. Yanan o kadındır, getdi Talib yine. Ha, heç nə, ben söz deyim, benim sözümle gedirim. O niyə gedir bilirsiniz? Onun hələ müəllimi gəlməyib, onu başa salmağa ki, bax, belə denən, belə denən. Onun müəllimi... Qohumları var da, bir iki dənə. Nömrəsini deyir Şahin mənə. Baş bilən qohumları var. Aha. Aha. Qoyun, belə qoy. Dəhşət. Bir ana, bir ata, valla öz günahlarından da atayın ananı o kız əslində elə ən büyük... Hamısı mənim günahım. Talih, eşidirsən mi məni? Demə, eşitmirəm. Eşidirsən, Talih. Sənə sual verirəm. Deyirəm ki, sənin həyat yoldaşın yanıbdı. Tutaq ki, yandırıbdı. Haradasan sən? Niyə həyat yoldaşının yanında yoxsan? Nə oldu, eşitmədin yenə? Allah, gəldim sən. Talih, dur elə bir yerdə dur ki, mənim səsimi gözəl eşidəsən. Vaxtımız gedir, başqa talihlər var. Talih. Eşidirsən mənim. Niyə sən efirə gəlmirsən? Mən sən efirə dəvət elədim. Niyə gəlmədin? Dünən, gedin işinizlə məşğul olun deyən mən idim mi? Mən dedim ki, bizə mənlə zarafat edin. Mən hadan beləydim çoxsiz. Nə zarafat? mənim kəşk ki, zarafat etməyə belə zamanım ola və ya bir işçilərimin. Həftənin 7 günü 24 saat çalışırıq biz. Sənin xəbərin varmı? Nə zarafat? O zarafat yalan mı demişdilər? Yaxşı, sənin həyat yoldaşın yanıbdır. Haradasan, sən onun xəstəxanada baş ucunda olmalısın. Hani bəs, hani şəkillərin, o yanıq şəkili, baxın, o yanıq şəkili gəlsin, verin şəkili ekrana, deyən oğlum, deyən. Bu talihdir, şəkil atıb, düzdür mü? Sən atmışsan, düzdür, talih. Ama mən efirə qoşmuşum, çünki atıb. Axı, deyib, qoşmuşam da sən, indi bax, qoşdum sən efirə. Ha, buyur, indi bütün suallarınızı verə bilər. Deyirəm ki, bu qız səni şantaj eləyirdi, çox güman ki, özümü yəyəcəm, düzdür mü? Bəli. Sən niyə alışqanı yandırdın? İcazə var. Mənim özümün 28 yaşım var. Anam yoxdur. Anasızlığım da nə olduğunu çox gözəl bilirəm. Mənim uşağım da, mən çəkən dəri çəkməsin deyə mən özümü yandırmışam. Yoldaşım da mənim üzərimə su tökəndə məndən alır ona keçir. Gedib ekspert eləyə bilərsin. Bir dəqiqə. Sən benzini sən öz həyat yoldaşındır. Sən... Yoldaşım da öz üzərinə də tökən yoldaşımdır. Mənim o benzin qabından nə xəbərim olub, nə də ona... Yəni, sənin üstünə həyat benzin mi töktü? Bəli. Siz nə danışırsınız? Telefon danışırında hamısı var o. Sənin axı dünən səs yazını verdik. Bir dənə verin o səs yazısını efirə. Bu danışan sən misən? Bəli, mənim səsim. İcazə var, o səs haqqında açıqlama verim. Səs haqqında daha nə açıqlama verəcəksən? O səs haqqında ona açıqlama vermək istəyirəm ki... Bircə dəqiqə gözlə telefonda, qoy tamaşaçılar da eşitsin. Bir dəqiqə. Allahın olsun, o dediyin şeylər var, heç biri yoxdur. İqr oyna, İqr oynamışam, İqr oyna var. Özün də biləsən, PUBG oynayır. Onu da əli də oynasın, yəni deyirdi, ver oynayım, ver oynayım, dedim, al oyna. Orada da səs eşitir, onun bütün dünyayı oynayır. Hələ plus qotazın özü də məndən barabar olmuyordu oyunu. Yəni, burada durub səndə də günah, mən demirəm ki, məndə, ümumiyyətcə elə ən başından biləyəm ki, günah zaten məndədir. Töyüktü, itələdim sinəsini, dedim, indi qırağa dur günah. Deməsiz bir dənə, mən döyəm, hamınızı burada evdə dava qırğın olan. Mən də yanıb öləndən sonra füsusiyyət ki, dədən gəlib çıxı götürüb apara yatıb. İtələdim qırağa, yandırdım özümü. Füsusiyyət. O da gəldi, qismat olmadı təhminə. Kimizə də oldu ki, kimimiz üçün də dərs olsun. Gözdə, gözdə tay. Demək istəyirəm ki, mən əlimdən gələn eləmişəm. Pis yaxşı indi qalxacaqdır, Allah qoyundan da yaxşı eləsin. Mən onsuz da qoymaram, qoymayan nə olur olsun, bir dənə onunla uşaqları heç nə olmasın. Başa düşdüm mü, prostitu, amma
əmək itirmək də yani lazımdır, yaxşıdır. Hamı gəlir, buradan baxıram, hamı gəlir, keçir, salam da vermir. Nə bilim, görüb dindirmir də. Başa düşdün mü? Amma onu heç kim fikirləşmir ki, talih olmasaydı ölmüşdü. Başa düşdün mü? Fakt o insan yani, hazırı özünü öldürməyə, mən onu qutarmışam. Pis yaxşı qutarmışam. Mən bu sarğım hər gün, bir gündən bir bu sarğı dəyişiləndə mən onu ölüb dirilirəm. Başa düşdün mü? Yalvayıram ki, burada hər doktora da əyəqin altında ölüm, o doktor qalmıq deməmiş olam. Deyirəm ki, narkoz verin, deyirlər olmaz. Ağrı kətsin, mənə xeyri yoxdur. Mən istəyirəm belə olsun. Şirini eləmək lazımdır. Düzəlib bir yola girmək lazımdır. Durub burada kimsə məndən başa düşürsəm, qadan alaram. Mənim yaşım az ola bilər. Mən nə təri var eləcə də deyəcəm, qoy mənə 5 ilmi iş verəcəklər, 10 ilmi iş verəcəklər, qoy versinlər mənim vecmədir. Başa düşdünmü? Ki, amma heç kim məndən özünü ağıllı göstərir, heç kim məndən söz ala bilməz. Saxlayın. Başa düşdünmü? Bu sən misin Tali? Tali? Bəli. Sənsən, elə mi? Bəli. Bu sözü, bu sözləri səni güllə qabağında mı alıbdılar? Güllə mi dayamışdılar başına? Xeyr, xanım. Buyur gətir səsləri. Sən də gətir. Gəl. Niyə gəlmirsən? Niyə frə gəlmirsən? Yəni mən də nə var polisə də necə izahat vermişəm də kim də sözü elə vermişəm. O insan zorla mənə deyir ki, yox, sən bunu başqa cür deməlisən. Başa düşdünmü? Kim deyir ki, başqa cür deməlisən? Yəni o insan yəni bir sinədə məndən yəni birləşibdir, başa düşdün. Deyir, mən bilmirəm, 3 ildən 5 il. Çünki ona maraqlı olan lazım olan söz, məndən başqa söz aldı. O cür, bir dəqiqə, Tali, o cür deyən kişi öz qızı gəlmişdi, ya özünü yandırmadan öncə gəlmişdi atasının yanına. O ata sənin və qızının xoşbəxtliyini istəməsəydi, qızını sənin yanına geri göndərərdi, ölüm yuvasına. Ölüm yuvasına geri göndərərdi, səni xəstəxanada qızı ilə görüşdürərdi. Eşidirsən məni? Alsa, hə, doğru. Hətta sən qızını yandırmısan. Amma buna baxmayaraq, o kişi sənin xəstəxana xərclərini də veribdi. Sən nə edirsən, nə danışırsan? Bu kişi indi sənə... Sənin xərclər. Mənim xərclər mi? Aqstafa da. Bəli. Bakıda da, hə? Yoldaşımın eşqabarı yoxdur. Mən bilmədim ki, zacqaq ki, bu çəkib, kibirdir. Sabah tezdən gəlirdim, reanimasiyada idi ki, səhərəsi bir otaqda. Vurğun doktor nə yazırdı, gedirdim, alırdım, gətirirdim. Aha. Eşidirsən mi? Qaynanan danışır. Bilənə kimi ki, bu yandırıb. Eşidəndə ki, bu yandırıbdır. Ondan sonra dedim, özlərinə verin, özləri alsın. Duydun mu Tali? Südabə xanım gəldi, Südabə xanımı keçirin, gəlib otsun. Hə, Tali, yəni bunlar yalan mı deyir bu? Bu adamlar zəhməti ilə yaşayan insanlar. Üzlərindən yəni bilin. Yalan danışan yadızda saxla, gözlərindən bilinir. Ay, sağ ol, düzdür. Əlbəttə, yalan danışan gözlərindən belə. Bu adamlar yalan danışan deyil də, yəni mən onu deyirəm. Bay, ilkin neçə illik təcrübələrimi toplayaraq sənə deyirəm. Kokilan qarı, mən də o hadisəyə uyğun deyirəm ki, mən də yalan danışam. Necə olubsa hadisə. Yəni, sən deyirsən ki, benzini sən töküb üstünə yandırırdın, eləmi? Yoldaşım birinci benzini öz üstünə töküb. Mən ona qayıdıb demişəm ki, sən öləndən sonra daha mənimlə yaşayıram ki, benzini töküb mənim üzərimə, sonra özünün başından aşağı töküb. Onun sinəsindən itələmişəm, geri özümü yandırmışam ki, ona heç nə olmaz. Yaxşı, niyə benzin tökdü sənin üstünə? Nə inədin ki? Mən, o mənimlə nəsə bir nədir, şəxsi prinsip olmuşdur. Sadəcə mən dedim ki, yəni sən yanına, mənim heç ağlıma gəlmədi ki, o insan yəni mənim üstünə deyil. Yox, mən sual verirəm ki, o münaqişəyə səbəb nə idi? O münaqişəyə səbəb, mən Moskvada olub işləyən vaxtı, gəh məsəlçün, atan məsəlçün şəkil atırdı ki, budur, mən özüm paltarımı yürəm, yoldaşım var, baxmın, gəh yoldaşım deyir ki, nədir, atam mənlə yola getmək danışır. Siz insan bir ailə, bir valideyn arasında, iki suyun arasında qalmağın bir üçün olduğunu. Onda mən götürərəm həyat yoldaşımı, gedib kişi kimi kənarda yaşayardım. Yaxşı, mənim üçün bir belə illərdir əziyyət çəkən atan da qolun damın altında, hə? Necə? Yox, damın altında, niyə onun böyründə ev kiraya götürərdim? Yox, mənim atamın məndən başqa heç kimi yoxdur. Üç bacım var, ailəlidir, atam da tək də, anam da yox. Yaxşı, mənim bir belə əziyyət çəkib ki, mən gedib qıraqda arvad sözlə, qıraqda arvad saxlayım, dədə də damın altında qalsın. Danışdığın qadınları bir-bir o yazıq bədbəxtə göstərməyin. Oydu mu? O insan ümumiyyət üçün mənə telefon məlumə vurmuşdur. Yəni, yalan mı deyir ata?
Siz mən anlaya bilmirəm, sən danışdığın qadınları niyə öz həyat yoldaşına göstərirdin? Xanım, o insan mənim telefonuma ümumiyyətlə əlini vurmuş. Sən mən heç mən danışmamışam. Parti oydu, oynudu, işdən yorgun. Yəni, yalan mı deyir ata? Oğlum bir, oğlum ikinci sinif tələbəsi hamısını bir-bir deyir. Mehman, o talih... Anam yoxdur, bir şeyim yoxdur. Qaşıda bu kişilə damlatın da tək qalsın da. Siz indi mənimlə belə danışırsınız, düzdür. Amma mən gəlib evlə gəlsəm, təsəvvür edin, oraya mənim atam çıxıbdır. Deyək ki, mənim oğlum, mənim gəlinim, mənim yola. Onda siz mənimlə belə danışmayacaq. Dəyək ki, tutsam, oğul üzrünə ki, sən... Çünki ona görə də mən hər zaman nə deyirəm izləyicilərə, bura gələnlərə? Qarşı tərəf mütləq öz fikirlərini deməlidir ki, sənin dediyin sözlər olmasın. Ona görə mən səni dəvət edirəm. Buyur, gəl. Buyur, gəl. Sizə oğlundan artıq baxmışam. Gəl o sübutları ilə gəl. Gəl o sübut... Hə, gəl. Qanına da qalanda barım deyilir. Sədən qalaq nə hadisədən sonra o qaba əlimi vurmamışam. Gedim ekspert edə bələr. Bəli, yandırmışam, özümü yandırmışam. Yoldaşım da mənə su dökər, bizə də o zaman məndən alıb yoldaşıma keçibdir. Yoldaşın yoldaşına nə iş gördün? Yanındakı atandı mı səni öyrədən? Gəlmişəm, mən qonşunun evinə Wi-Fi-yə gəldim. Hə, qonşu öyrədir, eləmi? Talih, mən səni efirə çağırıram. Oldu mu oğlum? İndi digər talihlərə keçirəm. Yaxşımaz olsa da mən hər şey çox gözəl dəkəyirəm. Mən kimizə, yəni, nə dədiyim, öyrətməyinə ehtiyac yoxdur. Hə, yaxşı. Gördüm. Çəymişəm, haramın olsun. Bəli, mən düzdür, mən demirəm, mən əlbəttə mən səhv eləmişəm. Çünki olmaz. Talih. Əgər sənin dediklərin doğrudursa, əgər sən həqiqətən də dediyin kimi vicdanlı bir insansansa, sənin həyat yoldaşının fəryadını mən eşidəndə mən yad insan. Mənim ürəyim paramparça oldu. O qızın, o gözəl, onun o gözəl şəkilini verin. O qızın o, baxın görün, necə məsum, necə nur üzlü, indi baxın. Bu gözəlliyə baxın buna. Sən onun bütün həyatını məhv elədin. O qız 4 aydır xəstəxanada gözyaşı tökür. İnildəyir. Sən oturmusan orada, hə? Mən oturmamışam burada. Mən onun yanına qoymurlar. Qaldı ki də, buradan da danışırıq. Həkimlə danışmışam ki, məsələn, onun həkimi dəyişmişəm. Son atasına xəbəri yoxdur, onun həkimi dəyişilibdir barinsədə. Başqa həkim baxacaq. Talih, mən səni dəvət. Mən səni dəvət edirəm. Gəl, gəl. Oldu. Maddi kömək edin ona. Deyir, maddi köməyə ehtiyacım var. Köməyin, Sabir, dərhal. Almaz studiyadan niyə qaçdı? Yəni, mən öz yoldaşımı bıçaqlamış. Bu sözü Almaz xanımın deyəcəyinə inanmıram. Düz, niyə qaçsın ki? 14 yaşlı qızla Türkiyədə görüşən kim olub? Necə yəni, uşağa neyniyə bilərlər ki? Yazıq qadın, ona görə gözyaşı tökür də. Südabə 14 ildən sonra qızına qovuşacaqmı? O şok açıqlamaları bizə verən şəxs efirdə olacaq. Birazdan səni axtarıram da. Yəni, həqiqətən də, ayata, mən başa düşə bilməm. Siz bircə bu kişini evdən qovmaq istəyirdiniz, qaynatanı. İcazə verəm, bir söz deyim, icazənizlə. Siz də nə dedi qardaşım? Yox, yanan qız deyib ki, yəni siz də dediniz ki, ona ki, yəni biz gedək, çıxaq gedək, başqa evdə yaşayaq, yəni evi ayrılaq. Bu adam bunun atası pis də olsa, yaxşı da olsa, yoldaşı olmasa da, ağlı başında olmasa da... Qardaşım, istəmirdim, mən burada çox şeylər açıqlayam. Mən onun da günahı var, o atanın da günahı var. İndi qoy deyim, istəmirdim, mən burada çox şeylər açıqlayam. Açıqlayın. Bir il yeddi ay oğlan rüsvətdə oldu. Bir il yeddi ayda 430 manat pul göndərdi. Onu da dağılınca... Bak görürsünüz, nə eləyirsiniz? 300 manat pul göndərmişəm, 430 manat pul göndərmişəm. Bütün hər şey pulun üstündədir. Qurban oğlum, bak bayaqdan danışarım. Bakın, o elə demir, deyir, pul göndərmiz alə. Sözümü deyim, ay yoldaş, bir axıra çıxım.
Sen bilmirsen ben ne diyeyim. Öyle demir ey Serkan. Bilmirəmsə yenə pul. Hara getirdin? Yok ki. Biletini aldım ben. Başa kalkınç ben. Bu günde babra bir dinle gör ne diyeyim. Öyle demir kardeş dur bir dakika. Bir dakika desin. Bir dakika. Cüratel Hanım bir saniye özü değil. İcaze verin desin. Aha. 430 manat pul gönderdi. Aha. 430 yani yollamayıp bir yetmedi bu da pul oluyor. 330 manatını Frances'ten almışam onlara bir. Verdim. Ben pul hastası olmamışım. Ben vermeyeydi. Bir dakika mal lazım değil onu. Vermeyeydi. Söz akıra kimi dinleyin sonra bana cevap verin. Kaç edelim. Danlayın. Söz razıyam. Ancak akıra kimi dinleyin. Verdim. O pulun üstüne de 200 maat koydum. 300 maat oldu. Ben onu getirttim. Şimdi sözü neye getireceğim? Değilsiniz için ben de çok şey saklıyorum. Neyi saklıyorum? Açın da neyi saklıyorsun? Neyi saklıyorum? Onun atası bir yıl yedi ayda. Bir yıl yetti ayın haradasın üstte gelsen bir ayında onun önünde oldu. Hay haraya düşen kimi gelirdim getirirdim. Dersin derdinden aparırdım. Niye? Hı? Niye? Onun atası iminin onun öyden. Benim bana kuzu derdi. Sağ ben de kızımı tanılırdım. Benle geçen yüreğin isteyen raftar edirdi. Bir gün bana malumat verdiler ki ay ata apar maşının anırda sakla. Gel görsen gidenden sonra senin kızıyı başından oynatır. Ne oynatır? Ben kaçtım geldim. Kaçtım geldim dedim ki dedik gördüm diye için görürsen mi? Atan da mən deyən inanır. Anan da mən deyən inanır. Səni böyüdən çıxardacağam. Nə qarırsan qar. Bunu öz qulağınızdan eşitdin. Öz qulağımla eşitdiyim. Gizdin, yəni getdin bir kənarda dayandın. İçəri girdim. Mənim bunu elədim kiminsə sözünlə. İnanmırdım da, mən özüm danılırdım. İçəri girdim, əlimlə bax belə. Əl çaldım. Kürəkənin bildimi ki, belə bir şey olur? Tözden ne olacak? Gecenin birinde kardeşim. Gecenin birinde. Ben prostu özüme sıkıştırmıyorum. Aha deyin de deyin de deyin. Bunun arvadı rahmete gelir. Gecenin birinde video elinde kızın kapısını döyür. Otağı. O da deyir ne day tahremi ne olubdu? Deyir az bir kapı yaz bu videoya bak. Kardeşim sen işini bilmiyorsan, sen ikinci gün benim konağım olaydın onda, arkadan biraz bakıydın, deydin hani insan böyle rol yapara bilir mi yani? Bəs mi? Ben... Bir şey de Gayten Hanım danışsın, bir şey saniye. Eğer siz bunları da açtıysa, bir tane söz deyim, günahkar sizsiniz. Çünkü siz gözünüz göre göre bunları bile bile kızınızı bu vəziyyətine koymuşsunuz. Siz elə günahkar sizsiniz. Valideyn de günahkar. Gənclərin həyatda zülüm çəkməsinin birinci növbədə günahkarı valideyndir. Bitti getdi. Onu da deyim niyə yandım kızım. İcazı verirsen mi diyeyim? Çocuk yetişemez. Mutsuz aile ise hiçbir zaman mutlu çocuk yetişemez. Bu bir, bu bir. İkincisi ben size katılmıyorum. Çünkü eğer kayınbaba eğer çok karışıyorsa... psikolojik şiddet yapıyorsa o aile zaten mutlu olamaz. Şiddetli geçimsizlik var. Niye kalayım ben? Mesela ben olayım. Niye yaşayayım yani? Eğer birbirimize saygımız olacaksa ayrı bir yerde yaşayayım. Yine ona saygı duyayım. Her gün psikolojik şiddetle mutlu aileniz olacak. Burada hala kayınbabadan söhbet gitmedi. Kayınbaba razı oldu, olmadı. Kayınbaba kovarsa başka konu. Bir de var ki gelin eşi deyirsə ki mən gedirəm gəl çıxaq başqa evə gedək. Mən o baxımdan deyirəm. Kayınbabadan danışmıram. Niye? Niye? Ölməli idi mi? Ha? Yaxşı, mutlu değildiler, xoşbəxt değildiler. Düz kütak Qarasanlı kətlərində, yəni Qarasanlı onlardır, düz kütakda bizim. Serkan azim, çünkü oğlan deyir ki, kız benim atamın yanında yaşamak istemirdi. O elə deyir. Ve kardeşim da deyir ki, bu kızımızın atası kardeşim. Kişi de kovmak istiyor. O da deyir ki, kişi bu kızı, burada neyse başka müamma var, hələ açıda imam olacak. Çek kızımı 34'da karavanda da, niye bıraksan ora gelir? Ona da bir cevap verin. İndi o neyse bir müamma var, o müamma da ortalıkta yavaş yavaş açılacak, o da geri talih gelsin, özü açsın. 5 günde günahkar olmayacak, günahkar yine gelip bu kişinin, bak o yazık ananın üzerinde kalacak. Ananın. O kız da bu ana bakacak. Bir dakika, bir cesim. Aynı atası evlenmek istiyor. Ona göre de bu istiyor, bu gelin burada. Ben niye onda talih deyir ki? Bəs niye ay talih? Abala sen niye deyirsən ki, gelin benim atamın yanında kalmak istemirdi? Oğlum niye öyle deyirsən onda? Bir defa o kişiyi evlendireydi, canınız paraydı da. Yani evlendirirdim. Evlendirirdim. Öğrün eşli maşınlı evlendirirdim Bakı'dan.
Bakıda. Kadının maşını da mı var imiş? Evlendirirdim. Şahitlerim de var. Ha. Hazırlamıştım her şeyi. Kim? Tarih seni ben evlendireceğim. Ancak sen Allah bu teze beyin neçə yaşı vardı? Onu evlendireceğinizde kızınıza onun derdi bize şeydi. Çotağıydı kardeşim. Oy ay Allah. Yani bir dakika. Ay Zahir Bey. Ay Zahir Bey bir dakika bir saniye. Yani bu kişinin derdi evlenmeydi mi? Derdi evlenmeydi orada. Orada. Burada tapdığın kadın kimiydi? Neçə yaş? Heç olmasa öz yaşıdıydı. 40 yaşın civarındaydı. Təzə bəyin neçə yaşı var? Təzə bəyində məndən 2 yaş kiçik, 50 yaşı. 50 yaşı, hə. Yaxşı, maşınınızı attı bir qız tapdı. Bəli. Qadın tapdı. Bəli. Həmin qız da bax bu yaxınlardan nəsə xəstəliyə gəzəndada düşdü. Aha, öldü mü? Hə, hə. Bir dəqiqə. Nəsə sözümün kökü budur ki, sözümün kökü budur qardaş. Mən sözüm sənədir. Yox, Zahir bəy, qadın öldü mü? O təzə tapdığın öldü mü? Öldü, pulu zadı ona qalacaqdı hamısı. Necə? Öldü. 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 Yaxşı ki sən ailə qoymamsan, yoxsa bəxtə. Qardaşım, mənim sözüm sənədir ki, onun dərdi bilirsən nə idi? O otaq. Yenə maddiyat. Görürsünüz. Görürsün mü otaq? Yenə maddiyat. Mən ona, mən ona. Gərək sən qızını götürəydin oradan, o kürəkənə bir atalıq eləyədin, çəkəyədin yanına. Elədim, elədim. Onu da deyirsiniz. Yaxşı, bir dəqiqə. Bəyən bir dəqiqə, da sual verirsiniz hamısını deyirəm. Burada olmayan sözlər deyirəm hamısını. Demirsən atalıq eləyərdin. Məzə toxluqdan, üzgöz yoxluqdan. Məzə toxluqdan, üzgöz yoxluqdan. Zatel xanım, mən ona yoxluq yaratmamışam. Hər insanlar nə varlılığı daşıya bilmir. Nə kasıflığı daşıya bilmir, nə söz söhbəti daşıya bilmir, nə də məhəbbəti, sevgini yaşamağı daşıya bilmir. Ayrılaq bir dənə reklamlara ayrılaq davam edir. Türkiyədə 44 günlük körpəsi əlindən alındı. Kömək istəyirəm. Arzu heç bilmirəm, valla mənim qızımın başıma nə oynatır bilmirəm. Özü isə ruhi dispanserə yerləşdirildi. Bir qadın psixoloji dispanserdə sayənizdə. Xoşqədəm Hidayət qızı Leylanı o xəstəxanadan necə çıxartdı? Kadın konti evindən yolladılar, çocuğumu elimdən aldılar. Ana körpəsinə qovuşacaqmı? Oğlum, bilən çıxıram, yalvaram sizə. Birazdan səni axtarıram da. Valla mən belə deyək də dəhşət içərisindəyim. Sərxan hara getdi? Sərxan bəy haradadır? Gəlir, hə, gəlsin. Valla mən dəhşət içərisindəyim. Yəni, kişi evlənmək istəyir. Sənin həyat yoldaşın neçə müddət idi ölmüşdü? Budur mu sevgi? Təsəvvür eləyin də, amma bir qadın, bax indi baxın, qadınla bəzi kişilərin fərqinə baxın. Bir qadın əgər həyat yoldaşının ili çıxmadan evlənsəydi, ailə qursaydı, vay, dəhşət, qadını məhv eləmişdilər indi. O kənddən, o kəsəkdən, o rayondan indi qadını köçürürdülər. İndi onun arxasınca demədikləri söz buraxmırdılar. Buna bax, həyat yoldaşın hələ ili çıxmayıb, bax kişi, sənə uşaq veribdi bu, bu qadın sənə oğul veribdi. Heç olmasa o oğulun xətrinə bir səbirli ol da nə olub da ölürsən? Gərək evlənəsən, ölürsən? Üç qızı da Bakıdadır. Ha, bəli. Südabə xanım gəlibdi, amma mən sponsorlarımıza təşəkkür eləyim. Batı Göz Klinikası, baş sponsorumuz. Azərbaycanda bir nömrəli göz klinikası deyəcəm. Niyə? Çünki hər kəs bilsin. 2004-cü ildə Türkiyədə başlayıbdır Batı Göz. 6 ölkədə 14 xəstəxana, tibb mərkəzi ilə Batı Göz Sağlamlıq Qrupu dünya standartlarına cavab verən böyük bir qrupdur. Bunu hər kəs bilsin. Və bugün qürur hissi ilə deyirəm ki, Azərbaycanda eqzimer əməliyyatlarını həyata keçirən o avadanlıq ki var, ha? O cihazlar yalnız Batı Gözdədir. 10 il əvvəl, 5 il əvvəl, 3 il əvvəl alınanlardan danışmıram, ha? Yeni, müasir eqzimer əməliyyatları, qeyd edeyim ki, o əməliyyatları həyata keçirən avadanlıqlar. O cümlədən siz əgər istəyirsinizsə ki, o bura göndərilən doktorlar var, ha? Gedib Türkiyədə təhsil alıb gələnlər. Həmən doktorlara dərs deyən hocalar, profesorların hamısı Batı Göz Klinikasındadır. Qara su, mirvari suyu, torlu qişa, çəplik kimi bütün göz xəstəliklərinin müalicəsi ən son texnologiya avadanlıqları ilə həmən o profesorlar tərəfindən həyata keçirilir. 012-310-4033 Ulduz 4033 Köroğlu Parkının yanında yerləşir Nəsimi rayonu Vaqif Prospekti 75A.
Batı gözü seçin. Başka heç ne demirəm sizə. Ayten Sonsuq Mərkəzinə təşəkkür edirəm. Qeyd edeyim ki, Ayten xanımın mərkəzi onlarla, yüzlərlə anaları, ana olmaq arzusunda olan xanımlarımızı ana etdi gözünüzün önündə. Regionun ən böyük sonsuzluq mərkəzidir. Dünyanın müxtəlif ölkələrinə məhz Ayten Sonsuzluq Mərkəzi deyib gəlirlər. 050-455-8282 əlaqə nömrəsidir. Uroloq-androloqumuz Profesor Bəxtiyar Hüseynov Türkiyənin ən məşhur universitetlərində təhsil alıb gələn doktorlarımızdandır. Böyrək daşı xəstəliyi, uroloji-androloji problemi olanlar, kişi sonsuzluğundan əziyyət çəkənlər 055-694-4050-yə zəng edə bilərsiniz. Travmatoloq ortoped doktor Mahmud Bilirə təşəkkür edirəm. O, Türkiyənin bir nömrəsidir. Bunu hər kəs bilsin və bugün Azərbaycanın da bir nömrəli ortoped travmatoloqu kökücəyirə üzrə mütəxəssisidir. Qeyd edeyim ki, boy uzatmadan tutmuş diz xəstəlikləri, diz bud, çanaq, çiyin, endoprotez əməliyyatları həvalə edin. 050-994-98-90 əlaqə nömrəsidir. Slippers uşaq bezlərinə təşəkkür edirəm. Uşaqlarınıza yalnız slippers bezləri alın. İlğıma təşəkkür edirəm. O, nömrə bir ədviyyatlar sırasındadır. Ədviyyatlar birbaşa gətirilir və burada ölkəmizdə üyüdülür, emal prosesindən keçir. Azərbaycanda, yəni nömrə birdir və bütün marketlərdə var. Mən bizim... yaxşı. Şahin dedisə bitdi. Nə oldu? Mikrofona deyin. Necə? Özünüzü pis hiss eləyirsiniz. Sən Allah bugün pis hiss eləmələri dayandırın. Get, get, yaxşı, çıx. Şahin Saratovu da, yeganəni də bağlayın. Vallahi dəhşət, dəhşət. Heç nə demirəm. Südabə xanım, nə oldu? Nəsə narahatsınsa çıxın arxasın. Ürək dərmanı verin ona. Ürək dərmanı verin. Samirə, dərhal. İstəyirsiniz, çıxın həyat yoldaşımızın yanına, xanım. Onsuz da talihi gözləyirik biz. Dəyişik. Özlərinin ayağına gəlir qız. Deyir ki, məni, valla, amma sizi de, bax, sizə də elə olmuşdu da. Mikrofonu bir dəqiqə verək. Mikrofon. Alın. Eyni Şəbnəm, sizə də o işarələri. Gəlim çatmamışdı da, xoş gələm xanım. Şəbnəm kaş belə mənim üstümə gələrdi. Na günü bilərdim, nə eləyərdim. Allah, dəhşət. Qoy bura. Qoy, çox içməyin siz o dərmandan, çünki sizə... Bizim... Bizim aksiyalarımız bu arada davam edir, əziz tamaşaçılar. Ayten Əliyeva kökücəyirə üzrə mütəxəssisdir. Bilirsiniz, bir diz oynağına kökücəyirə edənə ikinci diz oynağı hədiyə olunur və o cümlədən estetik və plastik sahədə dərinin gəncləşməsi 10-15 yaş gəncləşməni həyata keçirir. Azərbaycanın tanınmış kökücəyirə üzrə mütəxəssisi Ayten Əliyeva 050-677-0026 təkrar edirəm. 050-677-0026 O cümlədən nevroloqumuz Jailə xanım Qarayevanın mərkəzində bizim aksiyalarımız gedir. Bütün nevroloji problemlər, miqren, epilepsiya, yaddaşda problem, nitqdə problem, yəni bir nevroloq kimi Ankara Qazi Xəstəxanasında uzun müddət çalışmış Jailə xanımın yanındakı o aksiyalarda iştirak edin. 050-363-10-02 050-363-10-02 və Xəqani Həsənov, bizim dəyərli zob doktorumuz 050-603-81-82 aksiyaları davam edir. Bakıda da olacaqdır bu həftənin 6-cı günü. Zob xəstəliyindən əziyyət çəkənlər gedə bilər. O cümlədən 26-sında fevralın Gəncədə olacaqlar, 27-sində də Qəbələdə. 050-603-81-82 əlaqə nömrələridir. Südabə xanım. Mikrofon. Bircə dəqiqə, Diyanı, o ilhamə var ha, dedi, doktor dedi 14 min pul lazımdır. Mən sizə bugün bütün tamaşaçılara müraciət eləyəcəm ki, onun 14 mininə kömək eləyəsiniz. Ki, əməliyyat eləməlidir, ki, ayağı əməliyyat olunmalıdır. İlhamə xanım, mikrofonu götürün. İlhamə xanım tanınmış bir insandır, restoranlar işlədibdir.
onu bəlkə də tanımayan yoxdur. Günlərin bir günündə qızını avtomobil qəzası nəticəsində itirir və ondan sonra bu vəziyyətə düşürsünüz, hə? Bəli, bəli. Biraz hündürdən danışın, eşidəyiz. Mən ən birinci qızım rəhmətə gedəndən sonra insult keçirdim. İnsultdan sonra da ki, başladı ayaqlarım ağrımadı. Hamıya kömək eləmişsən? Hamıya. Ailəyə sahib çıxmışsan? Ailə də, nəsil də, hamı. Anana necə, sahib çıxmışsan mı? O qədər. Bugünkü günü anan tanınmış bir insandı, sənə sahib çıxmır deyirsən. Gəlmişsən indi, kömək istəyirsən. Ya sığınacağa yerləşdirək? Həli. Yeriməyə də ümidin yox idi, göndərdim dünyaca ünlü ortopedin yanına, bizim dəyərlimiz Mahmud Bilirin yanına. Mahmud Bilir dedi ki, mən onun ayağa qaldıra bilərəm, amma ümumi 14 min manat pul lazımdır. İndi, xanım, sizə 2-3 dənə sual verəcəm. Buyurun. İstəyirəm o suallarıma mənim cavab verəsə, amma tam səmimi. Ananız tanınmış bir insan, düzdür. Siz yəqin ki, hansısa indi bir ali təhsil də almışsınız da, almışsınız ali təhsil. Apelini qutarmışsınız. Qutarmışsınız. Bircə dəqiqə, bir dəqiqə, Cığatel xanım. Uşaqlarınızı da sevmişsiniz. Çünki qızınızdan sonra əgər belə vəziyyətə düşmüşsünüzsə, deməli siz o uşaqları da istəmişsiniz. Siz ümumiyyətlə uşaqlarınızı məktəbə özünüz aparıb gətirdiniz. Onlardan birinin müəlliminin adını çəkə bilərsiniz. Müəllimin? Uşaqların, oğlunun, qızının müəllimlərini. Yox, mən qızımın yanına çox getmişəm. O məktəbin direktoru var idi o vaxtda. 95 nömrəli məktəbin Tahir. Biraz hündürdən. Ay səs rejissoru. Tahir müəllim idi. O nədir? Məktəbin direktoru. Direktoru da. Aha, məktəbin direktoru. Deyirsəz, getmişsiniz. Adı nə idi? Onunla test. Demirəm, Tahir. Müəllimlərin adını bilmirsən. Yaxşı. Bu şəkildə göstərdiyiniz uşağın yanında kişilər var. Onlar sizin kişi, o sizin həyat yoldaşınızdır. Biri həyat yoldaşıdır, amma bunlar restoranda onun yanıdır. Bu həyat yoldaşıdır. Bu həyat yoldaşıdır. Bunlar kimdir? Bu da nədir? Restoranın administratoru. Administratorları. Qızın ölən zaman siz haradaydınız o avtomobil qəzasına düşəndə? Qızım öləndə? Evdə. Avtomobil qəzasına, sən haradaydın? Evdə. Mən onda şeydə işlədirdim, nədir? Yaxşı, bu qız öldü avtomobil qəzasına, Allah rəhmət eləsin. Ölənlər. Oğlunla necə idi, oğlunu neçə dəfə gördün o hadisədən sonra? Oğlumu ondan sonra 4 dəfə, 5 dəfə gördüm, sonra bacımla dalaşdı evdə. Ondan sonra oğluma bacım qovladı evdən. Aha. Evdən çıxdı, getdi. Sonra mən xalam zəng elədi mənə. Dedi ki, bəs beləncəyinə dalaşdı qız bacımla. Və uşağı da şeydə yatışdırdı, nədir? Kuknada. Oğlunuz cəza çəkmə müəssisəsindədir, bəli, düzdürmü? Bəli. Hansı, o, heç olmasa o cəza çəkmə müəssisəsinin adını bilirsinizmi? De bu. Bilmirsən. Yox, bilirəm deyən, yadma salam deyəcəm. Allah Allah dola. İlhamə xanım. Bəli. Həyatda əziyyət çəkən heç bir ata-anaya nankör evlad arzulamıram. Amin. Allah bütün ata-anaların övladlarını çəkdikləri əziyyətlər var. Amin. O əziyyətlərin bəhrəsini görməyi nəsib etsin. Amin. Mən sizin ananızı elə başa düşürəm ki, dünən o mənə bir səs atmışdı. Mən şəxsən Yasəmən xanım üçün ağladım. Bəlkə də bu dəqiqə tamaşaçılar deyəcəkdi ki, xoşqədəm Yasəmən xanımın tərəfini tutdu. Əzizlərim, övlad böyüdəsən, övlad sənin üzünü qarı eləyə. Neynəsin o ana? Daş deyil, insandır. Övlad dünyaya gətirmişəm deyə, övlad mənim əziyyətimi yerlə yeksan eləyəcək deyə və mən də onu dünyaya gətirmişəm deyə ömrümün sonuna qədər onun qulum olmalıyam. Axı, mən övladı dünyaya gətirib boya başa çatdırıram ki, dar günümdə, yaşlananda əlimdən tutub ayağa qaldırsın. Yoxsa mən insanların içində biabrım etsin.
Anan deyir ki, anan deyir ki... Anam ne deyir ki? Deyir İlhamem mənim yaşatmadığını. Mən deyir utanıram, ey deyəm ki, mənim qızım var. Niyə, nəyə görə? Bilmirəm. Bilmirdim o kimin qızıdır. Tanıdınız mı o qadını? Yəsə mən xayiş edib ki, mənim şəkilimi götürün. Yığışdırın o şəkili, yazıqdır, o qadın budur. Yığışdırın. Mən hələ bilmirdim ki, o Yasemin xanımın qızıdır. İlhamə deyəndə, İlhamə xanım. Bilirsinizmi, ən gözəl biclik düzlükdür və ən gözəl etirafdır. Heç olmasa öncəsindən deyəydin ki, ay İlhamə, bacımsan, heç kim heç edən sığortalı deyil. Allah birinci adamın ağlını başından almasın, kim olur olsun. Özü də ki, bu dövrdə, bu elə bir zəmanədə yaşayırıq ki, nə bilim, heç buradan oyanan adamın bilmir başına nə gələcək. Və yaxud ətrafın çirkəpları insan qorxur evlatlarına yansıyacaq, körpələrə yansıyacaq ki, bunları artıq elə bir görməkdə davam edirik. Hələ mən bilmirdim ki, nə olub, nə keçib. Sən deyəndə ki, mənim bu vəziyyətimdə nə anam, nə bacım, nə qardaşım, kimsə mənə yaxın durmadı. Niyə imtina ediblər sənə? Bircə dəqiqə, Cığatil xanım, mən belə uzun-uzadı danışmaları qəbul etmirəm. Çünki efirin də vaxtı girir, qısa konkret istəyirəm. Niyə anan səndən imtina etdi? Axı, o ana hamının tanıdığı bir anadır. Mən onu deyirdim ki, mən... Uzun gəldin də, ona görə... Bəs neyiniyim mən, ora gəlmək üçün uzun gəlmək lazımdır. Sorunu dönən ürəyin çəkilsin. Sorunu dök bir görək nədir. O şey demişkən incimək, o deyir, bilirsiniz. Əşi, bilmirəm sözünü denə. Yəni, dedim, elə deyim ki, xəstə adamın ürəyini olmasın. Xətirinə dəyməsin, qəlbini qırmamalı. Mən o gün ona deyim, sən neynəmişsənsə də, atan anan bugün sən... Almaz studiyadan niyə qaçdı? Yəni, mən öz yoldaşımı bıçaqlamışam. Bu sözü Almaz xanımın deyəcəyinə inanmıram. Düz, niyə qaçsın ki? 14 yaşlı qızla Türkiyədə görüşən kim olub? Necə yəni, uşağa neyniyə bilərlər ki? Yazıq qadın, ona görə gözyaşı tökür də. Südabə 14 ildən sonra qızına qovuşacaqmı? O şok açıqlamaları bizə verən şəxs efirdə olacaq. Birazdan səni axtarıram da. İlhamə, mən sənə kömək etməyə çalışacağım. Sadəcə gəl, mövzunu yayınmayayım, keçim Südabə xanıma. Çox sağ ol. Südabə xanım, hər kəs sizin üçün ağlayır. Sağ olsunlar. Çox şükür, yaxşısınız indi. Yaxşıyam, yaxşıyam, xoş gələm. Yaxşıyam, sağ olsunlar. Çox sağ olsunlar, kömək elədilər, indi yaxşıyam. Məndə arada belə bir təzik oluydu, yəni. Çox yüksək idi təziki, 300 idi. Bəli. Şükür, indi yaxşı. Sağ olun. Ay xanım, ay Cığatil xanım, canlı efirdə qurban olmuşsa, götürüm. Bu danışır. Mən də yumşaqsa deyirəm, ver də ver xalqın uşağın, nə olar? Mikrofonu götürün. Dünən siz dediklərinizi demişəm ona. Demişəm, alma idi, verirdi. Telefon idi, saxlamaq. Qoyun indi desin, desin fikirlərini desin. Mən bir dənə Südabə xan, Südabə oldu elə amma. Baxın, o xanım nifrət qazanır burada, studiyada. O xanım sevgi qazanır, bonus qazanır. Biri odlu, alovlu danışandı deyə. Biri yazıqlıq göstərəndə hamı deyir, bay, yazıq, bay, anan olsun. Bu onun rolündadır. O, biraz dikli göstərir deyə. Hamı ona biraz nifrət gözü ilə baxır. Səni bu tamaşaçılar studiyada öldürəcəkdir, elə ki, sağ-salama çıxasın. Yox, olan budur da. Sən o qızı aldın, gətirdin. Bir dənə bu sualıma cavab ver. 14 yaşında qızı aldın, gətirdin. Qız da deyir ki, gedirəm anamın yanına. Sən doğan ananın yanına gedirəm. O qızı nəyə niyəcəksən, nətər baxacaqsan? Nə verəcəksən o qıza? Uşağın... Əşi, uşağım yox, deyirəm nə verəcəksən uşağa, nə verəcəksən? Uşağa o nə verir ki? Sən nə verir, nə verəcəksən, onu deyir. O adını yaza bilmiyor uşaq. Ay qızım, deyirəm nə verəcəksən? Mən onun anasıyam, mən onun anasıyam. Məhəbbətlə qarın doymur. Məhəbbətlə sən o məhəbbəti verə bilməzsən, 14 ildir verməyibsən. Məhəbbəti güc verib dünyaya gətirəndə məhəbbəti onda bilməliydin. Bunu bilməyibsən sən. 14 ildən sonra hansı məhəbbəti verəcəksən? Sən o uşağı sevirsənsə,
Sən o uşağa şərait yarat, onun yanında qalsın, sevgini elə onun yanında ver. 5-6 ilə ərə çıxıb gedəcək də, yenə sənin yanında qalmayacaq. Yenə o analıq elə, onun doğduğuna nənəlik elə. Sən amma başqa, sənin istəyin başqadır. O dediyin sözlərə görə çox sağ ol, amma sən insanı tanıya bilmədin. Ha? Sən insanı tanıya bilmədin. Hansı insanı? Yəni ki, belə salatlı... Aşı, mənə lazım deyilir, mən onu almayacaq. Mənim həyat yoldaşım olmayacaq, mən onu tanıyım. Mənim bildiyim bir dənə odur ki, o 14 il bir uşağa sahib çıxıb, ona baxıb. 14 ildən sonra... Nə tər sahib çıxıb uşağı? Mikrofonu yaxın tutun. Aşı, fərq eləməz nə tər sahib çıxıb. Bir eşitdə sən dedin, mən eşitdim. Uşağı tək kirədə, kirə evində qoyub, Azərbaycana gəlmək, bağlı qapı arasında. Onu ana demək olar, anadır o. Buyur, sən doğub bu boyda uşağı başqasına verə bilirsən, o orada qoyub kirəyə gələ bilir. Polisən uşağı mənim əlimlə aparır. İndi ayılmışsan sən. Bir dəqiqə gəlir. Ayılmamışam ki, biz də bir yerlikdə saxlamışaq uşağı, 9 yaşına kimi. Xeyr, sən səhv başa düşürsən, tamamilə səhv başa düşürsən. Bəli, sən işin tamam içini bilmirsən. 9 yaşına qədər özü baxıb. Siz görmüsünüz onu 9 yaşınacan baxmağını, uşağın şəkillərinə baxın. Kim neyinir eləsin? 9 yaşına bu baxın. Yox, 7 günündən uşaq məndədir, 7 günündən. Bir dəqiq. Yalan sözdür, yalan sözdür, hamı yalan, klivita. Burada bir dənə, burada Xoşqədəm xanım yalnız bir şey eləyə bilər. Xoşqədəm xanımın da vaxtını almayın, Efrin də vaxtını almayın. Yox, yox, mənim vaxtım elə bu işlərlə gedir, mənim vaxtımı almırlar. O sizə ora aparmaq, Saratova aparmaq getməz. Gedəcəm, Saratova gedəcəm, bu həftə oradayım. Orada qərarı, 14 yaşında uşaqdır, orada qərarı uşaq verəcək. Xoşqədəm xanımla danışacaq, qərarı o verəcək. Bir dənə görüntü göstərmək istəyirəm, bircə dəqiqə. Bizimlə danışarkən yeganənin bir görüntüsü var. Mən psixologumuza deyirəm, nömrə 1 psixologiya mərkəzinin nömrə 1 psixologuna deyirəm. Xahiş edirəm, gəlin bura, Ezgi xanım. O görüntüdən tamaşaçılar nə deyəcək özü bilər, amma bir psixolog kimi siz o görüntülərə dəfələrlə baxacaqsınız və mənə deyəcəksiniz ki, yeganə bizə həmən görüntüdə nə demək istəyirdi? Verin o görüntü. Nə vaxt onu görmüsən sonuncu dəfə və ya danışmısan? Lət, 5 nəzlət. Nə qədər? 5 il bundan qabaq. Nə vaxt onu görmüsən sonuncu dəfə və ya danışmısan? Lət, 5 nəzlət. Nə qədər? 5 il bundan qabaq. Nə vaxt onu görmüsən sonuncu dəfə? Saxlayın burada. Stop. Xeyr, elə eləyəndə yox. Onun o göz işarəsi var. O hissədə saxlayın. Mən indi sizə sual verirəm. Yeganə burada nəyi və kimi işarə edirdi? Çünki yeganə uşaqdır. O bilmirdi ki, qarşı tərəfdə bu necə qarşılanacaq. Mən yeganənin çıxışına, bizim daha doğrusu suallarıma, cavabına dönə-dönə dünən baxdım. Çünki mən qıza təzyiq olub olmamasını bilmək istəyirdim. Və mənim diqqətimi cəlb edən o görüntüydü. Sizə sual verirəm, Mezgi xanım. Nə demək istəyib? Mən bunu gördüm, amma söyləməyə qorxdum. Niyə? Çünki şurada belirtiyor, amma şu an çocuk onların əlində. Benim söylədiyimlə bir şey yaparlar deyə qorxdum. Sizə sonradan söyləyəcəkdim. Çünki o çocuğu düşünmək zorundaydım. Və orada şu işarətlə bildiriyor ki, bana burada baskı yapıyorlar. Bunu söyləmək zorundayım. Sərxan bəy, bircə dəqiqə. Məni vermə, məni mama vermə. Bir şey geçincə böylə mi yapıyorsunuz? Böylə. Xeyr, o evdə, Diyanın, o sualınıza da cavab verim mən. Bircə saniyə, Diyanın, o fikrinizə də cavab verim, Sərxan bəy. Elə burada biz dedik ki, o uşağa kimsə dayanıb orada təzik edir. O zaman evi göstərdilər ki, baxın, evdə heç kəs yoxdur. Heç kim də yoxdur orada. Bəli. Anladınız mı? Orada mənim bir dənə qızım idi, böyük qızım bir də o idi. Qızım da deyir, mama deyir, o yanda dayanmadım ki, yanında oturdum ki, deməsin də ki... Çəkən kim idi? Çəkən burası. Skype-dır, Skype-dır. Deyir, yanında oturdum ki, deməsin də ki, o yandan işarə edir. Bütün aləm qalxıb Saratovda. Hər kəs deyir ki, uşağa təzik var. Mən bəri başdan elan eləyim. Qonşuların. Hə, mənim qonşularım. Bəli, bağlayın efirə də. Bağlayın efirə, qoyun eşitsin. Bağlayın efirə. Mikrofon götürün. Uşaq birinci dəfə də efirində də adam qarşısında. Mikrofonla danışın. Onun hər halda həyəcanı var. Demək istəyirəm ki, burada məlumdur. Onun uşaq məktəbə gedir, uşaq oxuyur məktəbdə. Neçə nömrəli məktəbdə oxuyur? Almaz xan.
Niye? Hayır, sizin uşağınızı kimse götürebilmez. Mektebin nömrəsini deyin mənə. Sizin uşağınız neçə nömrəli məktəbdə oxuyur? Bağlayın efirə. Ona bak ki, hoşdan da öyrənmək olar da. Necə? Bundan qabaqçı var idi. Uşaq məktəbdə də haradasa, onun qaşqabağlı görünüşünü göstər. Ay balam, bu uşaq efirə çıxır, bilir nəyə çıxır. Bilirsən, o elə istəyir məktəbdə, istəyir burada təzi qalır. Deməli, Almaz xanım, o dediyiniz məktəb var, ha. O məktəb deyir ki, Almaz xanımı görəndə deyin ki, uşağın davamiyyəti demək olar ki, sıfırdır. Uşaq məktəbə gəlib geçsin. Uşaq məktəbə gedir də. Uşaq bu dəqiqə məktəbə dedim, getmir. Deyir ki, mama, mən ora bu dəqiqə getmirəm, sən gəlincə. Ona görə ki, mənə oxuyan iki dənə Azərbaycanlı qız var. Onlar bu verişə baxıb gəlib orada danışacaqlar. Mənə mənim məktəbimi deyir. Sizin uşağınızı, ay Südabə xanım, dillənin də sonra mənə deyirsiniz ki, hər ikiniz. Xoşqadam xanım, nədir mənim? Sizin uşağınız bilmirmi ki, dədəsi kimdir, anası kimdir? Xoşqadam xanım, bilir uşaq. Hə? Allaha and olsun, bilir uşaq. Xoşqadam xanım. Nəbi ilə neçə dəfə danışıb qızın? Uşağın. Çox, çox. Almaz xanım. Atasına neçə dəfə nə deyib, niyə dillənmirsiniz? Bax, alo, xoş gördük. Bir saniyə, telefon xəttində şəxs var. Alo, xoş gördük. Kiminlə danışırıq? Elnurdum abi. Elnur kimdi? Saratov'dan. Saratov'dan Elnur. Kimsiniz siz? Ben prosto demek istedim ki o kadın yazıldı. Onun uşağı verirsin. O haksız danışıklar var orada. Ben dün önde sizin verişe bakırdım. Ben başka şey göre zencilememişim. O uşağın anası zəhmətkeş kadın olub, halal adam olub. Əla, möhtəşəm, zəhmətkeş olub, biz də bilirik. Zəhmətkeş ana, zəhmətlə dünyaya gətirdiyi uşağı niyə bu qadına verirdi? Xoşgələn xanım, siz hər şeyi gözəl bilirsiniz. Mən sizin qarşınızda... Mənim gözəl bildiyim şeyə siz də gözəl bildiklərinizi əlavə edin, lütfən. Bir dənə üzr istəyirəm sizdən, burada sizə yalan danışmaq da olmaz, yəni ayıb olarıq. Mənə prosto deməyəm odur ki, bir kəlmə. O yazıq duanı orada, uşaq həsrəti ilə qalıb orada, onu heç kim başa düşmür. Onun üçünə getmək lazımdır. Hal-hazırda uşaq onundur. İndi sənətdən onu alladıblar. O qadın hamıya bu Saratovda yaxşılıq eləyib, köməkli eləyib. Onun hamıya yaxşılıq keçib, heç kimə pisliyi keçməyib. Siz inşallah gələrsiniz. Südabə xanımla danışırsınız, və siz? Bəli, bəli. Mən onun adı yadımdan da çıxıb, onda evlərinə də getmişəm. Onu çörək etmişəm onların evində. Yəni, indi deyirsiniz ki, Almaz xanım 14 il baxdığı uşağı gətirib versin ona. İndi Almaz xanım baxdığı uşaq deyəndə, indi yəqin ki, onun da səbəbləri var. İndi inşallah siz gəlib burada öyrənəcəksiniz. Hansı səbəbləri var? Xahiş edirəm, siz də deyin. Mən gələnə qədər əlimdə heç olmasa bir-iki dənə faktla gəlim də ora. Yox, mən o dərəcədə sizə demirəm. Yəni, səbəbləri var. Almaz xanım pis qadındır. Yox, mən heç kimə pis deyə bilmərəm, Allah eləməsən. O zəng edib deyirlər, Mamedi bıçaqlayıb, nə bilim, ərim bıçaq, bunlar doğrudurmu? 100 bir istəyirəm, mən onları... Özündən 26 yaş cavan bir Kamran adında oğlanın burada xaçmazdan nişanın qaytarıb. Bunlar doğrudur. Elə sözlər var hamısı, deyilir, var. Zaur adında birini bədbəxt edib. Bu Almaz xanım da yaman fəlakət imiş. Abala, o Zaur Kamran çıxart, gəlsin də bura. Gəlsin, mən də tanıyım onu kimsə. Bəlkə də sizdən ərə gedirəm ona. Bir dəqiqə mənə qulaq asın, xahiş edirəm. Bəli, buyurun, qulaq asıram. Zəhmət olmasa, yəni bir dəqiqə qulaq asın mənə. Sizi də Vüqar oracaqlayıb. Vüqarın özünün qızının başına gəlsin bunlar deyindən ona. Gələcək Allah qoysa. Məni heç kim zalamayıb, Allah şahiddir ki, yəni Allah baxır göydən, Allahın qarşısında mən deyirəm. Vüqar kimdir Almaz xanım? Vüqar Mamədin qardaşıdır. Dünən mənə zəng eləyib bilər. Vüqar, Vüqarın yeznəsi dünən sizə zəng eləyib ki, Maməd mənim dayımdır, mən onlara belə gəldim. O Vüqarın yeznəsi idi, o qız da Vüqarın bacısı idi. Kəsindən tanıdım. Hə, hamısını tanıdım, hamısını mənə tanıdılar. Vüqarın bacısı idi, iki dəfə sizə zəng elədi Vüqarın bacısı. Bəli, bəli. Bütün onları təşkil edən Vüqardır. Vüqarın özü də bir kazaçkadan uşağı olub, atıb onu, kömək dələməyib ona. Deyirlər, siz də bir uşağınız axı internata... Yalan sözdür, ay balam, mən uşaq niyə internata verirəm? Birincisi, mən uşaq niyə internata verirəm? İkincisi, bunlar burada məni, min dənə mənə ləkə yaxınlar. Ərim bıçaqlayıb, kimisə bıçaqlayıb, biri oradan zəng gəlir ki, mən dayımı da bıçaqlayıb, biri zəng gəlir ki, mən dayımın evini yıxıb, biri zəng gəlir ki, mən nə maniakam, nəyəm, nə tər məni heç kim tutmadı, hamısını bıçaqlayıb. Burada sonrası da ki, mənim bıçaqlamağımdan niyə danışırsınız? Uşaq üçün gəlmirsən, uşaq üçün gəlmirsən, uşaq üçün gəlmirsən, hamı da deyir ki, dayan, hamı da deyir ki,
verir de ona. İndi siz fikirləşin. Bu kadar hörmətsizliyə görə mən uşağı verim bu adama 14 illik zəhmət çəkir. Bu kadar hörmətsizlik mənə yanaşılığına görə uşağı istəyən belə elər mi? Xoşqədəm xanım, bu mənə sözümü bildirim de ne olar? 200 gram konfet alıp qapıma gəlibsin ki, başva dönüm, ey belə olub. Mən demişəm, həmişə ki, verirəm, verəcəm uşağı. Nə uşağın uşa 14 yaşında uşaq onu uşa istəmir. Gələrsiz, sabah görərsiniz ki, bu uşaq yox, gələcəm, bircə dəqiqə o Türkiyə ilə bağlı sizə sual verəcəm. Bircə dəqiqə nə deyirdi? Deyəcəm. Xoşqədəm xanım, Almaz deyir ki, yalandı. Bax, onun deyim ki, böyük qızı, ağzım yani ki, dalma, arka gidin. Onun ikinci kızı geldi dedi, hala, benim anam Azerbaycan'a gitti, beni bu vəziyyətlə koydu ki, ben qayıdıb Azerbaycan'dan gelene kim, bu uşaq dünyaya gelip, balisədə qalıq. Hemen sən qarışındır, benim tutup Sudaybə xala, benim sinəmi bağla. Allah, sən... O ikinci kızı dedi. Bəli, bəli, sən şahısın. İkinci kızımın uşağı 8 ay olub, 12 yaşıma ben yerinde örgənəcəksən inşallah. Mən yalan danışmıyorum. O 12 yaşı. Getdi ondadır. Ah Allah, Allah. Alo. Alo, kim var xəttdə? Niyə öz uşağını qoyub bunu? Yaxşı, bu Südabə xanım, deyirdiniz ki, başım çıxmır ki, bu niyə mənim uşaqlarımı klivita eləyir? Alo. Mənim kızım Ərdəd uşaq. Alo. Bəli, bəli, buyurun, siz kimsiniz? Gör, bunun da səsini tanıyacaqsan. Alo. Gülşad xanım. Gülşad xanım, xoş gördük. Çox sağ ol. Gülşən xanım, Saratovdan zəng eləmisiniz? Bəli, bəli, xoş gördüm xanım. Buyurun, dinləyirəm. Siz də mi deyəcəksiniz Almaz pisti? Almaz çok pis kadındır. Bildim şey bu onun adamı. O kıza zulüm verir. Pasta yani. Südabə xanım. Südabə xanımı ilə lavaş almağa getmişdim. Gülşən xanım, sizden bircə dənə xahiş edim. Bu xanım, Almaz xanım yenə deyəcəkdi ki, hansısa Südabə xanımın yerliləri. Siz hardansınız? Yo. Siz hardansınız? Heç bir, nə onu tanımıram, nə bunu tanımıram. Mən bir İnsan kimi deyirəm. Tanımırsansa bəs mənim pisliyimi hardan bildin sən? O Almaz o uşağa çox zülüm verir. Burası uşaq ondan qorxur, həqiqətən qorxur. Uşağı döyüb öldürür, həqiqətən öz əri də musulxanalarda ölüb, gecə gündüz döyürdü ərin. Qorana andısı yalan deyildir, bunlar hamısı həqiqidir. Xanım, deyirsiniz ki, bu Almaz xanım uşağa pis baxıb. Xahiş edirəm o şəkilləri verin. Bircə dəqiqə, Sərxan bəy, bircə saniyə. Bak bu şəkillər, bu indi geyindirməyib ki bu paltarları. Uşağın yaşına baxın. Burada neçə yaşı var? Birinci sinif. Burada neçə yaşı var? Burada bu qışdakı yeni. Burada neçə yaşı var? Burada üçüncü sinifdə oxuyur. Yaxşı, ay xanım, bu qadın bu uşağı balacaladı, böyüdür, balacaları böyüdür, geyindirib gətirib bu şəkilləri. Hamınız deyirsiniz pis baxır. Hamınız deyirsiniz zülüm eləyir. Zülüm eləyənin əynini, başını mən görürəm. Vallahi indi yenə deyirəm, mən burada tərəf saxlamıram. Südabə xanım gəlib burada müraciət edeyim. Mən bu məsələni həll etmək istəyirəm. Amma xahiş edirəm, bir belə deyək də, deyəndə mən demirəm, bəlkə də siz dediyiniz kimi də Almaz xanım. Bəlkə onun nə bilim, düşmənisiz. O qədər düşmənlərimiz var ki. Hamısı sahibənin, vüqarın yığdığı adamlardır bunlar. Amma bu deyir qusardan da. Ada yalan deyir, yalan deyir. Mikrofonu götür xanım. Bəlkə o yaşda sən baxmısan. Orada olub, ancaq arada qonaq aparıb, evimə gəlib bu, bıraxmışam. Mənə deyiblər ki, bıraxma onu demişəm. Yox, mən onu eləyə bilmərəm. Mən Allahdan qorxuram. O onu dünyaya gətirəndə qalmışam. Mən ona demişəm ki, uşağın mətəvi yaxınlaşanda Almaz xanım deyir, mən bir yanda işləmirəm də, mənim imkanım yoxdur. Aha, bircə dəqiqə. Mən də uşağın atasına deyirdim, onun atası da ona paltar göndəriydi. Pul göndəriydi. Bu paltarları siz mi almışsınız? Mən yox, mən xeyr, mən almamışam. Atası. Atası nəbi, nəbi yoxdur ortada. Onun özü də alıb, onun özü də, mən yalan deyərim, mən almamışam. Başqa kişinin də ailəsində problem yaradırsınız. Nə xəbəriniz var? Xeyr. O sizin əriniz deyil, başqasının əridir. Gör nə deyirəm, xeyr, biz problem yaratmırıq. Daha da bizim bir-birimizə hörmətimiz var. Böyük hörmətimiz. Nə, onun başqa arvadı yoxdur? Var, bəli. Sən var. Bir dəqiqə sən o qadının yerində bu dəqiqə özünü hiss edə bilmirsən axı. Sən o qadının da ailəsini dağıdırsan. Onu almaz xan. Mübahisə faciə ilə bitdi. Həyatım bir anda darmadağın oldu. Paramparça oldu. Siz nə isə gizlədirsiniz. Dəhşət. Bu vaxt ər görür ki, bu yandırmır, özü gəlir yandırır. Buna sən demə zulüm edirmiş. Qotazın həyat yoldaşı studiyaya gələcəkmi? Özünü ağıllı göstər, heç kim məndən söz ala bilməz. Birazdan səni axtarıram da. Mən xahiş edirəm, bircə dəqiqə, bir dəqiqə, bir dəqiqə. Bir saniyə, axı mən anonsa çıxdım ki, bir sakitlik yaradaq.
bir sakitlik yaradaq. Sərxanın dediklərində başqa həqiqət var. Başqa həqiqət. Amma o Südabə xanım üçün deyil. Ay Sərxan, bəs sən niyə demirsən ki, ay nəbi, evində üç uşağın oğlu ola? Nə gəzirdin qadının yanında? Kişidir mi? Ağzında kişi deyirsən, kişi. Kişidir, çıxsın ortaya. Bədbəxt elədi. Aldatdığı bir çağıran yoxdur. Çağırıram, bəli. Demək ki, İndi gəlin belə, nə isə, mən bircə saniyə icazənizlə xahiş edirəm. Əzizlərim, mən demirəm ki, Südabə xanım doğru eləyibdir. O, həyatının ən böyük səhvini eləyib. Ən böyük səhvini eləyib. İcazə verin fikrimi, xahiş edirəm, xahiş edirəm. Tamaşaçı eşitmir, bizi fikirlər üst-üstə düşəndə. Deməli, Südabə xanım həyatının ən böyük səhvini eləyib. Bir, evli bir kişi ilə münasibəti qurmaqda. İkinci, ən böyük səhvi uşağını götürüb kiməsə verməkdir. Bu qadın artıq quyunun dibindədir. İndi gəlin hamımız ona bir dənə daş ataq, salaq quyunun içinə ölsün, hə? Hə? Olmaz. İçindən çıxarda başqa ailəni bədbəxt eləyək. O kişinin ailəsini orada bədbəxt eləyək, bu ailəsini burada bədbəxt eləyək. Bu tərəf, bu tərəf, bu tərəf. İkinci, yaxşı, hamımız düşmüşük Südabənin üstünə. Niyə bir adam demir ki, a nəbi, a nəbi, sən ailəli olu ola, övladların olu ola, utanmadın mı həyat yoldaşına xəyanət etdiyin? Utanmadın mı sənə övlad bəxş edən qadını aldatdın? Yaxşı, bunu da qoyuram kənara. Bunu da qoyuram kənara. Ay nəbi, sən utanmadın mı uşaq dünyaya gələndən sonra onu başqasının sənədləri ilə o yazıq məzlum sənə inanan qadını əlindən alıb başqasına verməyə şərait yaratdın? Yaxşı, bir səhv edəmişdin. Tamam, həyatda səhvsiz insan yoxdur. Mən daxil burada oturanlar. Səhv etmişdin. Bəs öz səhvinin qurbanı niyə yeganən o körpəni elədin? Allah sizin kimi... Deməyəcəm əkildən. İndi ona görə deyənin, qoyun mən nəbi kimi, Südabə kimi və uşaqlarını atan onlarla yüzlərlə qadın və kişilərə səhv edən insanlara bir sujet göstərim. İzləyin. Mənim necə də var Rəşanə, 10 ildən çox idi, evlat həsrətdən dəydim. Bunun üçün Aytən Səfərova, Xoşqədəm xanıma dərin təşəkkürümü bildirirəm. Bir neçə saatdan sonra anam olacam. Sevincimin həddi hüdudu yoxdur. İkinci dəfə ana olacam. Yenidən bir analıq hüdudu nədir, onu yenidən yaşayacam. Bunun üçün hamımıza dərin təşəkkürümü bildirirəm. Bu xəstəmiz tam 10 il sonra Səni Axtarıram verilişi vasitəsilə Aytən Sonsuzluq Mərkəzini tapdı və bugün inşallah evlat sahibi olacaq və sizlərlə də paylaşmaq istədik. İnşallah bərabər əməliyyatını izləyəcəksiniz. On ildir gəzmədikləri yerlər yoxdur, Rusiya etsəm belə, belə hər yeri Bakının hər həkimlərindən. Çox sağ olsun Aytən doktoru da, nəm, Xoşqədəm xanımı da, sizlər də. Çox sevinim, həddi yoxdur, sevincimdən heç nə deyə bilmirəm. Mən uşağın atasıyam, Məzərə Rəşanın yoldaşı, mən Aytən doktora öz təşəkkürünü bildirəm. Sevincimin həddi yoxdur, çox sağ olun, sizə də təşəkkür edirəm. Yəni dostlar, Birinci mən Aytən Səfərovanı alqışlayıram və qeyd edeyim ki, Azərbaycanın bir nömrəli sonsuzluq mərkəzi deyəndə mən onu elə belə demirəm. Mən qürur hissi ilə təqdim edirəm. Çünki bugün dünyanın başqa ölkələrinə məhz Aytən Səfərova deyib gələn yüzlərlə, minlərlə övlad həsrətində olan xanımlar var, bəylər var. Bu taleləri izləyin. Təbii ki, yəni...
Mən Aytan xanım, ən çox onları siz yaşayırsınız. Məndən çox yaşayırsınız. Doğru. Siz hər gün 10 il, 20 ildən sonra sizin qapınızda illərlə ağlayan, indi bəzən deyirlər, ya getdi ora, bir dəfə getdi, tutmadı deyənlər də var. 8 illərlə gedən insanlar bəli. 8 dəfədə tutan xəstəmiz var. İnşallah ən qısa sürədə o sizin qarşınıza çıxacaq. Sonsuzluqla, bəli. Sonsuzluqdan əziyyət çəkib ağlayan anaları görürsünüzmü? Südabə xanım, düz deyil, sizin uşağınız var idi. Nə nəbinin, nə sənin umurunda deyildi o vaxtı. Heç birinizin umurunda deyildi. Amma o bax, o Aytən xanımın mərkəzində, Aytən Səfərovanın əlindən öpüb bağıran, ağlayan qadınları göstərmək istəyirəm sizə. Mən istəyirəm, bax, o qadını göstərmək istəyirəm sizə. Baxın, hər dəfə Sən Axtaramın tamaşaçıları o qadını görür, orada göz yaşı tökür, 10 il, 20 il uşağı olmayanlar var. Gəlib burada göz yaşı tökənlər var. O keç, hər dəfə deyirəm, Yunanıstandan, İrandan Aytən Səfərovanın mərkəzinə gələnlər var ki, övladı olsun. Neynirsiniz siz? Neynirsiniz? Neynirsiniz? Atmayın uşaqlarınızı, atmayın. İndi yeganə 14 yaşında bütün həyatı məhv olacaqdır. Darmadağın olacaqdır. Sayənizdə, sağ olsun Nəbi ilə sən. Efirdən bağlan. Nəbi bağlanırsa efirə bağlayın. Yaşında mənə dedi ki, bağlansın. Zəng gəlirdi mənə, dedi ki. Bir dəqiqə. Bircə dəqiqə mən kim dedirsiniz? Nəbi bağlanır mı? Mən 18 yaşında gəlib bircə saniyə. Bir saniyə, mən bu arada qeyd edeyim ki, əziz tamaşaçılar, bizim aksiyalarımız var. Nömrə 1 psixologiya mərkəzində, əgər ailələrdə problem varsa, uşaqlarınızın pis vərdişləri varsa, uşağınız kəkəlir, nitqində, yaddaşında problem varsa, Azərbaycanda gedə biləcəyiniz təkdir. Çünki Türkiyənin ən məşhur türk psixologları nömrə 1-dədir. 051-563-0147. Jalə xanım Qarayevanın mərkəzində nevroloji problemi olanlar 053-363-1002-yə zəng edə bilərlər. Bu arada bizim damar cərrahımız 19 fevralda olacaq Xaçmazda, 26-27 fevralda olacaq Gəncədə və mən qeyd edeyim ki, onun nömrəsini qeyd edin, 052-204-4059 əlaqə nömrəsidir. Xəqani Həsənovu, onun da belə deyək, aksiyaları var, bizim dəyərli zob doktorumuz 050-603-8182 əlaqə nömrəmizdir. Cərrah Gülşən Dikmənin aksiyaları var. Eqzimer əməliyyatı 2 göz yalnız ondadır, 800 manatdır, biləsiniz. 055-352-5577, 055-352-5577 əlaqə nömrəsidir və Saratovdan bir bağlantımız da var, Almaz xanım. Bağlantımız var. Kim? Bəxtiyar bəy üçün gələn var mı bugün uroloq? Andro, bütün studiya Bəxtiyar bəy üçün gəlir. Profesor. Bu nədir profesor? Valla, sizin kimi doktorlarla gürür deyirəm. Mənim efirimdə necə gözəl doktorlar var. Peşəkar. Əlinizi qaldırın görüm. Nədir problem? Kariyer yaradacaq. Demişəm, gələcəkdə ev tiksəm, ondan alacam daşı. O, hara gedim deyəndə, bəs əlbəttə, çox həkimlərə gedirsiniz. Deyir, çox həkimlərə gedirəm, amma nəticə... Mən burada sizə nömrə birləri təqdim edirəm. Profesor adı elə bilirsiniz, hər adam ala bilir. Gedin ora, göndərirəm. Sonra kim var? Bu tərəf. Deməli, buradakı bütün 4-5-5 nəfər, 5-iniz də sabah gedirsiniz bizim dəyərli profesorumuzun yanına və bu arada onda da aksiyalar var, xüsusi endirimlər var. 055-694-4050, təkrar edirəm, 055-694-4050 əlaqə nömrəsi. İnşallah Batı Gözlə də bir aksiya eləyəcəm. Türkiyənin ən deməli nömrə bir göz klinikası Azərbaycanda açılıb, ya Rəbbim, çox şükür. İnsanlar nə qədər ağır göz əməliyyatları var idi, gedə bilmirdilər. Şükür ki, Batı Göz gəldi. Şükür ki, buradakı o göz doktorlarına dərs deyən professorlar artıq özləri burada deyək. Artıq onlar öz əməliyyat eləyəcəkdir. Ona görə mən çox xoşbəxtəm ki, Batı Göz kimi Türkiyənin bir nömrəli göz klinikası artıq Azərbaycanda. Gözün aydın, orijinal, hə. Orijinal o professorları, o professorları, o Türkiyəni. Batını tanıyırsınız da siz də. Bəli, ona görə də çox, sizlər kimlərlə çox qürur duyuram. Ay professor, professorlar gəlir. Bir dənə Saratovdan bağlantıdan, reklamdır mı? Yaxşı, qısa bir ara.
Almaz studiyadan niye kaçtı? Yerim, ben öz yoldaşımı bıçaklamış. Bu sözü Almaz hanımın diyeceğine inanmıyorum. Düz, niye kaçsın ki? 14 yaşlı kızla Türkiye'de görüşen kim olup? Nece yani, uşağa neyini yebilirler ki? Yazık kadın, ona göre gözyaşı tökür de. Südabe 14 ilden sonra kızına kavuşacak mı? O şok açıklamaları bize veren şahs efirde olacak. Birazdan seni aktarırım da. Atmayın balalarınızı. İndi bir dene de Südabe hanım kimi kadınla bağlantı olacaktı. Ay Südabe hanım, sizi kınamıram. Baxın. Mən nə Almaz xanım deyim. Görürəm, bəziləriniz yazırsınız ki, nə oldu? Almaz tapşırtdırdı sənə. Ey, siz nə danışırsınız? Burada oturan var, ey Şəbnəmin ata-anası. Almaz milyoner deyil. Bir Almaz... saniyə, bir saniyə deyən. Qoy mən özüm-özümü müdafiə edeyim. Ay mənim dostlarım, ay mənim dostlarım, ay gözəl insanlar. Burada oturanlar var, ey, bax bu insanlar, baba bunlar. Onlar mənim heç kimimdir. O günəşin, günəşə görə məni mübarizlə məzahir hər yerə şikayət edir. Əzlərim, ey, nə danışırsınız aydan məsələsi ilə bağlı? Eləyin. Xahiş edirəm, deyə bu sizin Şamaxıda icraçıların icra etmədiyi işlə bağlı. Eləyin, bir xoş gedəmdir də vurub öldürəcəksiniz, nə olacaq? Amma mən o insana zərrə qədər onun səsi olacağımsa, mən onun səsi olmaqda davam edəcəyəm. Ona görə... Dedim axı bayaqları, o xanıma dedim, yazanların 99% burada kömək etdiyim insanların qarşı tərəfidir. Yazın, Allah canınızı sağ eləsin. Siz bəndələrlə gedin, mən Allahla gedim. Sizi bəndələr qaldırmağa çalışsın, mən isə Allah. İndi Südabə xanım, sizin tərəfinizdəyəm, siz həsrətlə... Övlad, belə deyək, gözləyirsiniz. Amma, bax, sizin kim, bax, o qadın var, ha, əmin olun. İndi bağlanır. Türkiyədə bağlantı hazırdır. Ali bəy indi eşidəcəksiniz. Baxın, mən sizə söz verirəm. 10 ildən sonra o qadın çıxıb, əgər mən sağ olsam, Allah mənə ömür versə, inşallah, Allah mənə uzun ömürlər... Sərxan, uzun ömürlər nəsil olduğumuz üçün yəqin 150 yaşa qədər Allah mənə ömür verər, o heç. Amma baba, o kişi indi danışacaq, ha. Bax, o uşağın anası 10 ildən sonra gəlib bu proqrama çıxıb, uşağını axtarmasa mən adımı dəyişirəm. Və Südabə xanım kimi ağlayacaq, deyəcək kişi mənim başıma bu oyunlar açdı. Ay bala, uşağınızı niyə atırsınız? Körpə uşağını qoyub haralara getmisən? Ali bəy, xoş gördük sizi. Türkiyədən bağlanıb. Ali bəy, xoş gördük. Ali bəy, duyuyor musunuz məni? Ali bəy. Ali bəy. Ali bəy. Ali bəy, duyuyor musunuz? Xoş gördük sizi. Sizi de hoş gördüm. Allah razı olsun. Ali Bey, çocuğun annesi nerede? Çocuğun annesi nerede? Bilmiyorum. Bilsem. Çocuğun annesini ayın birinde, aha, yani böyle zevkle, gururla Azerbaycan'a gelip kendi form 14'ünü alıp gelmesi lazımdı. Ayın birinden beri Nahçıvan'a giriş yaparken aradı beni. Dedi, ben sınırdayım, geçeceğim, seni ararım. Ondan sonra telefonlar kesildi. Demeli, ayın birinde Aytekin sened için gelir Azerbaycan'a. Ondan sonra serhedi keçenden sonra da Aytekin yoka çıkır. Ay ve Tekin olur. Hiç bu... zaten 3 ay evvel bir kere gönderdim. Aha. Çocuğun kimliği olmadığı için sınırda bırakmadılar, geri geldi. Aha. Hoşgel hanım, siz misiniz? Evet, benim. İndi çatım. Ablam, ben sürekli şeylerinizi dinliyorum zaten. Programlara bakıyorsunuz. Tamam, çok teşekkür ederim. Evet. Türkiye'de izleyenimiz çok. Allah razı olsun.
Ali Bey, bu Aytekin bu mu? Bu Həsənova Aytekin Telman kızı. Dikkatle baxaq bu şekilde. Uşağı koyup orada Ali Bey bağlayın. Ali Bey, bu kaç yaşındasınız? Kaç yaşındasınız? Ben 54 yaşına girdim. Aytekin kaç yaşında? Aytekin de 33'e girdi. Allah size kömək olsun yani. Neyse, bunu koyuram kenara. De görün bu kızla necə tanış oldun, necə ailə qurdun? Bu kızla orada, şimdi benim burada çalışan bir aile dostlarımız var. Hatta benim bir yeğenim orada çalışıyor. Yani sürekli gidip gelen. Ben durumumu 5-6 senedir, yani hanım yoktu. Ben de dedim ki, işte öyle temiz bir aile çocuğu olursa, Allah kısmet etmişse evlenmeyi düşünüyorum. 3-4 ay konuştuk Aytekin'le. Ondan sonra dedi, ben gelmek istiyorum. Dedim, geliyorsanız buyurun başım üstüne. O akrabasıyla biriyle geldi, Kenan isimli. Aha. Bir haftada bizde kaldılar. Aha. Elimden gelen imkanı da verdim kendilerine. Ondan sonra Kenan'ı geri gönderdik. Biz resmi nikah için başvurduk. Bunun formu 14'ü olmadığı için... Buy Allah de, ben şimdi bak sonra diyecekler ki, bak böyle, bak ben neyineyim. Demeli bu Azerbaycan'a elçi falan gelmedin. Kızın annesi babası kimdi, nesli kimdi bilmedin. Elice böyle tanış oldun. Bir Kenan adında kohumu da toysuz, düğünsüz getirdi, bunu sana verdi gitti. Değil mi? Annesini, annesini, bacısını, hepsini tanıyorum. Hepsiyle de konuştum burada. Ha de telefonla ben de konuşuram. Buradan Amerika'ya, ora bura konuşuram. Ben de konuşuram. Deyirəm, gelip bir tanış olaydın, bileydin kimdi, neçidi. Toy, düğün elədin mi Aytekin'e? Ettim, ettim. Her şeyi yaptırdım. Düğüne kim geldi? Düğüne kimse gelmedi zaten. Orada o zaman pandemi girdi araya. Ha, deyirəm, belki pandemi... bu Allah sen saxla. Mən pandemide jurnalist adam gedib haradansa bir çekilişimi eləyə bilmirdim. Bu toy için ne tər kaçıb bu Aytekin oraya yani pandemide. Yani bu toy online oldu da onda burada. Xoşka hanım, inancın olsun Allah'a. Yani çok mağdur bir durumdaydı. Ben elimden geldiğim imkanı da kendisine harcadım. Bütün ailesine burada iki valiz çanta eşya doldurdum. Oraya gönderdim. Dedim gidince demesinler ki eli boş geldi kızımız. Kızı bu defa yola salanda mı bunları gönderdin? Evet, evet. Bu defa bu ayın birinde iki maşın cehizle mi geldi yani? Vallahi eşya vardı. Üzerinde parası falan da vardı. Her şeyi de vardı yani. Yani yaxşı, tam hazır yollamsan Ali Bey. Deyirəm ki, bu bizim burada Leyla'nın bacısının düğünü online olubdu. Bu pandemide online. Bey oturup nişanı izleyibdi. Sizdeki bu düğün de orada Azerbaycan'da online ailesi izleyirdi, değil mi? Yok yok, öyle bir şey, öyle fazla bir şey yapmadık ablam. Yalan söylemeyelim. He. Yani hiç kimse kimseye gidemiyordu. Aha, aha. Yaxşı Ali Bey, indi bu Həsənova Aytekin Telman kızı Azerbaycan'ın hansı bölgesinden, haranı axtarım ben? Haranı? Vallahi Ağdam, Ağdam Keçtanlıdır. Aha. Orada da annesiyle, ablasıyla görüşüyorum. Onlara da gelmemiş diyorlar. Aa, ailesinin de haberi yoktu Aytekin hardadır. Evet, evet, ben abileri hep beni arıyorlar. Ben onları arıyorum. Yani öyle bir sıkıntımız yok. Ali Bey, deyirəm ki, siz dəqiq doğru bir öğrenin, görək sınırdan keçmiş mi Aytekin? Türkiye sınırından keçmiş mi? Bakın Xoşka hanım, benim yeğenim Ağrı'da emniyet müdürü. Aha. Ben onunla görüştüm, dedim yeğenim bir bak hele bu sınırı geçmiş mi? Aradı. Orayla görüşmüş, dedi, dayı dedi, sınırı geçmiş. Dedim hele tekrar kontrol et, bir de bu tarafa dönüş yapmış mı? Dedi, yok, bu tarafa dönüş yapmamış. Bunu ben burada zaten karakolda kayıp ilanını vermişim. Ali Bey, deyirəm belki ailesi size doğru məlumatları vermir. Ailesinden kiminse telefonunu verebilir misiniz bizim əməkdaşlara?
Tamam, ben sonra hepsini veririm. Yani Aytekin'e dese demek isteyir misiniz? Tekrar, çünkü sizi yine bağlayacağım. Buradan belki bir Aytekin'e müracaat edesiniz. Ne zaman bağlarsanız bağlayın, ben hazırım ablam. Aha. Yazı uşaq, yazı uşaq. Mən sadəcə bilmək istəyirəm ki, yəni bu uşaq, yəni... Əli bəy! Uşağı için var ya, canını veren bir insandı. Aytekin, uşağını çok seven bir anne. Uşak neçə aylıqdır? Uşak neçə aylıqdır? 7 aylıqdır ablam. 7 aylıq. Bəs uşağa indi kim baxır? Siz mi baxırsınız? Yalnız mısınız? Ben kendim bakıyorum. Evet. Elini öper bir... 2 tane çocuk var. Onlar da zaten 9-10 aylıq. 10 yaşında, 11 yaşında. Aytekin'le neçə ildə evlisən? Yani kilolar da. 3 il. O 9 evet. Yaşlı uşağın annesi hardadır? Sizin birinci karınızdan mı olandı? O ablam 7 sene evvel o biraz dengesi yoktu. Bir geldim ki çocukları eve koymuş, kaçmış gitmiş. Daha baktın da getirmemiş. Ay Ali Bey, baktın getirmemiş Ay Ali Bey. Siz de bahtsız, bahtın getirmemiş, o biri karı da çocuklar atmış, bu da o evi değişsen, evi değiş, belki evi değişsen bahtın ne bileyim. Yani. Ama ben bilmem, ben hakikaten de siz değilsinizse ki, eğer Aytekin çocuğunu seven bir kadın olmuşsa, belki onun başına bir iş gelipti. İşte bilmiyorum ablam, Türkiye'den çıkınca bütün yerlerde aranıyor zaten. Ailesi de değil ki Aytekin'i arıyoruz, değil mi? He, abisi hatta dün akşam konuştuk normal telefonla. Sürekli arıyoruz diyor. Ama tabii ki ben orada olmadım. Çocuk olmasaydı ben sizin yayınıza gelecektim. Belki çocukla birlikte gelesen yardım edek size. Çocuğun kimliği olmadığı için çocuğu bırakmadılar. Ay canım benim, kimliği ne var orada düzeltmeye? Türkiye'de çocuk sizin gedin kimliğinizi, Türk vatandaşı çocuk. Tamam. Hoşgele hanım. Şimdi bunun doğum belgesi... Nerede doğum belgesi? Doğum belgesini kendisiyle mi götürdü? Gedip orada istenilen yerde çıkardı. Bunu yapabilirsin. Aytekin'in doğum belgesi lazımdı. Kaç kere konsolosa gittim. Bize cevap vermediler. Oraya ablasıyla görüştük. Size çıkarıp göndereyim. Allah'ım. Həsənova Aytekin Telman kızı aktarılır. Əziz tamaşaçılar. Əli Bey, tekrar sizi bağlayacağım. Diqqətle baxın bu şekilde. Tanıyan bilen varsa bizimle əlaqə saxlasın. Fevral ayının birinde sənət düzeltmek məqsədiyle 7 aylık uşağını, hayat yoldaşı, Türk vətəndaşı Ali Bey'in yanında koyup gelir. Ama o gün, bugün Aytekin hanım yoktu, ailesinin, ben bilmirəm, bunu Ali Bey deyir ki, ailesi deyir ki, biz de Aytekin'i aktarırıq. Ama bütün aktarışlar ilk önce sən aktarırama gelir, bunu bilesiniz. Sən aktarırama, elə bir aktarış gelmeyibdi. Sən aktarırama Aytekin'in ailesinden demeli, heç bir müraciət edilmeyibdi. Belki de istemeyiblər, ama Aytekin'in qohu məğrabası veya bu şekildeki hanımı tanıyanlar varsa, lütfen bizimle əlaqə saxlayın 055-101-0147 ve Almaz hanımla Südabənin məsələsi laf belə bundan daha asan oldu, ha, biləsiniz. İndi bilmirsən bu kadın ölüb mü, qalıb mı, yoxsa elə 7 aylık uşağı atıb o yaşlı kişinin üstünə qaçıb mı, başına nə gəlib? Gidib oradan hər şeyi halledə bilirdi, niyə bir də bu ölkəyə gəlmiş, mən onu anlayamadım. Ayrılaq reklamları. Göndərmə olur. Deyəsən aldadıblar. Vallahi baxın. Deməli nömrə verib, həmən nömrəyə zəng eləyirəm. Bu Ali Bey'in nömrə verilən nömrəyə. Deyir ki, ümumiyyətlə Aytekin'i tanımırıq. Dəhşət. Yaxşı. Elə həmən nömrələri verib də. Həmən nömrələri yəqin görübdülər ki, axtarışdadır. Vallahi mən dəhşətə gəlmişəm. Hələ bir dənə şok bizim araşdırmalarımız gedir də Türkiyədə. Şoklar eşidəcək tamaşaçılar. Deyəsən məni, nə bilim...
El borcu bir dəqiqe. Ha, bir dəqiqe. Yaxşı. Baxın, biz orada, Moskvada. Salam, əleyküm. Bağışlayın, sizi narahat eləyən xoşqedəm Hidayət qızıdır. Həsənova Aytəkin Telman qızı. Həyat yoldaşı axtarır onu. Siz onun nəyi olursunuz? Mən evə gedəm, danışarıq, biz işləyik. Necə? İşləyik, evə gedəcək buradır. Aytəkindən xəbəriniz var ya, yox, onu deyin mənə. Yəni, siz Aytəkin iti belə fevralın birindən? Hə. Dəqiq? Hə. Bə siz onun nəyə olursunuz? Biz onun bacısı qızıyam. Bacısı qızısınız. Evdə kim var? Evdəki kiminsə nömrəsini mənə göndərə bilərsinizmi? İndi mən özüm gedirəm, sən evə yoldayım. Bir saada, yarım saada dəhburun danışasın. Yaxşı. Dəhşət. Necə? Mikrofonu götürün. Verin, mikrofonu verin. O itməyib, onu yalan deyirlər. İtməyib. O itmiş olsa, pusatsa hər yerə səs salmışdılar. Ay qardaş, 7 aylıq körpəsi, bir ana necə öz körpəsini 7 aylıq qoyar gələr? Bir dəqiq, mikrofon. Deyirəm, 15 yaşında gəlib deyəcək ki, kişiyə, uşağım hanı? Hə. Göz yaşı tökəcək, hamının da ona yazığı gələcək. Amma o yazıq kişiyə heç kimin yazığı gəlməyəcək ki, bu zəhmət çəkib. Nə oldu, bunu bir dənə polis bilmir, bir dənə heç ara bilmir, bir dənə məmur bilmir. Mən tez sponsorlarımıza söz verim, sonra Sərxana söz verim. Yoxsa o məndən borcu alıb, borcu sifdə. Ay, Batı Göz Klinikasına təşəkkür edirəm. Türkiyənin ən məşhur göz klinikası artıq Azərbaycanda, gözünüz aydın olsun. O, buradakı, o belə deyək, bir çox dəyərli doktorlarımıza dərs verən professorlar artıq Batı Göz Klinikasında olacaqdır. Ona görə də nə edirsiniz? Ən ağır göz əməliyyatlarınızı, o cümlədən qara su, mirvari suyu, torlu qişa, çəplik kimi bütün göz xəstəliklərinizin müalicəsi üçün elə bax bu dəqiqə. Ulduz 4033. 012-310-4033, təkrar edirəm, 012-310-4033-ə zəng eləyin, Batı Göz Klinikası kimi klinikaya gedin. İnanın mənə ki, möhtəşəmdir. Nevroloqumuz Jalə xanım Qarayevaya təşəkkür edirəm. Türkiyənin Ankara Qazi Xəstəxanasında uzun müddət çalışıbdır. Beyin qan devranı, pozğunluqlar, epilepsiya, qıcı olmalar, migren kimi xəstəlikləriniz varsa 050-363-10-02-yə zəng edə bilərsiniz. Xüsusi sponsorumuz Medera Hospitalına təşəkkür edirəm. Qeyd edim ki, 16-17-18-19 fevral tarixlərində neyrocərrah Ali Zırh olacaqdır Medera Hospitalında. 055-455-0303-ə zəng edə bilərsiniz. Gəncə İstanbul Genetik Klinikasına təşəkkür edirəm. Damar cərrahı Ramiz Zeynalov olacaq orada. 19 fevral, daha doğrusu damar cərrahımıza təşəkkür edək. 050-204-4059. 19 fevralda Xaçmazda olacaq Ramiz doktor. 26-27 fevralda Gəncədə. Mən Gülşən Dikmənə təşəkkür edirəm. Qeyd edirəm ki, iki göz eqzimer əməliyyatı cəmi 800 manatdır. 055-352-5577. İlğıma təşəkkür edirəm. Ən gözəl ədviyyatlar ilğımdadır. Birbaşa ölkəmizdə xammal şəklində gətirilir, üyüdülür. Və qeyd edirəm ki, Aytən Əliyeva kök hüceyri üzrə mütəxəssisimizə təşəkkür edirəm. 10-15 yaş cavanlaşmaq istəyənlər 050-677-0026-ya zəng edə bilərsiniz. Slippers uşaq bezlərinə təşəkkür edirəm. Yalnız Slippers bezlərini alın, 12 saat uşağınızı quru, dərisini quru saxlayır. Doktor Mahmud Bilirə təşəkkür edirəm. Ölkənin bir nömrəli ortopedi, diz, buç, çanaq, endoprotez əməliyyatları, kök hüceyrə istəyənlər 050-994-98-90-a zəng edə bilərsiniz. Urolog, androloqumuz Bəxtiyar Hüseynova təşəkkür edirəm. 055-694-4050. Aytən Sonsuzluq Mərkəzinə təşəkkür edirəm. 050-455-82-82. Zob doktorumuz cərrah endokrinoloq Xəqani Həsənov fevralın 26-sı Gəncə, 27-si Qəbələdə olacaq. 050-603-81-82 əlaqə nömrəsidir. Nömrə 1 psixologiya mərkəzinə təşəkkür edirəm. Ölkənin bir nömrəli psixoloqlarının, türk psixoloqlarının çalışdığı bir mərkəzdir. 051-563-01-47. Südabə xanım, nə olub sizə? Mikrofonu götürün, mikrofon verin. Südabə xanım özünü pis hiss eləyir. Zəng var, nəbi qoşulmaq istəyir telefona deyirlər. Bircə saniyə. Ay, bu Türkiyə dedi Zaki, anası qızı Türkiyəyə aparacaqdı.
Ben bilmek istiyorum. Bu məlumatı sizə kim vermişdi ki, ana kızı Türkiye'ye satacak? Kızım hanım, mən onu, yani ki, mən dəqiq demirəm, ama orada maddi deyiblər. Mən onu yani, yalanla deyim ki, belədir. Onu orada maddi dedilər ki, Almaz hanım Türkiye'ye aparacak, nəm satmaq istəyir, nəm neyini. Bak, belə-belə məlumatlar deyiblər. Balaca olanda da, sən bütün Saratova demişdin ki, uşağı orqana satıb. Sənə bir Dürdane adlı qadın Perelyufda mənimlə qonşu olub, ancaq ki, Peter'də yaşayır, Saratova gəlib qonaq. Teranenin yanına Gedəbəyli. O deyib ki, mən o Almazı tanıyıram, qonşu olmuşam. Dünya tarixində o hələ bir şey eləyə bilməz. Sənin uşağını da o, qəlbinin yumşaqlığından yazdığı gəlib götürüb. Çünki mən o qadını tanıyıram. Bilirsiniz, bir şeydə sizə danışım. Bayaq mənə o qadındı ki, sən onu niyə eləyirdin ki? Yazığın gəlmişdi. O mənə inanmır. Bilirsiniz, bir insan özü nəyə qadirdirsə ona inanır. Hər bir insan... Yəni deyirsiniz ki, buradakı insanlar hansı? Yox, insanlardan hansın? Danışmadım, onu deyəndən danışdım. Mən də sizə bir söz də deyim. Perelyup rayonunda mən yaşayanda, mən orada sizin bütün cəmaat tanıyır. Sizin niyə deport eləyibdilər? Bütün yani, cəmaat tanıyır. İlk sizi deport olmuşsunuz, niyə? Xoşqadım xanım ki, getdim, şağında, Almaz xanım başka gəldi. Başqa şəhərdə deport olub gəlmişsən. Ya mən onu deyirəm də, imkan ver, ay Almaz xanım, bir dəqiqə. Xoşqadım xanım, bu gəldi, uşağı buradan apardı, mənimlə, Gedəbəydən, polislə, mənim uşaq aldı əlimlə. Apardı, orada polislər də dedi ki, yəni ki, bu buranın işidir, gedin orada məhkəməyə düşün. Yəni bu uşaq orada məhkəməyə düşməlidir, orada, Rusiyada. Orada polislər madiyyədi. Xoşqadım xanım, mən də getdim. Ora gedən sonra heç ora 3 gün 4 gün durmamışdı, məni deport elədilər. Kim elədi? Bu Almaz xanım elətdirdi. 3 gün 4 gün. Sən orada işləmisən. Səninlə işləyən qadınlar dedi ki, biz onunla həmişə Maqnit mağazasına girəndə oğurluq eləyirdi. Bir dəfə bizimlə bir yerdə onu tutdular. Biz dəli olduq ki, fişo bizi də tutacaqlar. Amma onu götürdüm, deport elədilər. Bax, bunu xoşgədəm xanım, gör nə deyirəm. Bir yerdə lavaş. Ay xoşgədəm xanım, gör nə deyirəm, sağ qurbanım. O 2 dənə oğlu, 2 dənə oğlu. Almaz xanım, gör sənə nə deyirəm. Ay sahibim, onu niyə tutublar? Sizə gedəndə arvadın yüyürüb rus qadının boynundan səpi qırıb qaçan yerdə tutmayıblar. Bəli, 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 bəli. Sən oğurluq eləyib, bəli. Onun qaçmağına. Oğurluq eləsən nə? Sənə. O uşağın dokumentini miliciyadan mən getirmədimmi? Ay, mən buna sana. Bu qədər yaxşılıqlar eləmişəm. Bu məni burada... Xoşgədəm xanım, qoy mən də danışım da, mən də bildirim də. İndi də, o, indi də. Bəs gedə beydim, mən bunları heç baxdacan deyirdim sahibə. Sən utanmırsan mənə üçün sözlər deyirsən. Mən amma heç açmaq istəmirdim. Mən sənə sən sözlər demirim, sənə deyənlər deyir, mən demirəm. Gedə beydim sənin oğlun Mosu Tezədən oğurluq eləyib düşdü türməyə. Ay, Almaz. Sənin Ceyhunun da taksavat eləyəndə, qızın kaşı yok olsun kadan çıxartıb taksidən. Çıxın buradan, Xoşgədəm xanım. Ay xanım, məni niyə şantaj eləyirsiniz? Onun kartından, onun kartından. Gəl, Almaz, versin, mən də söz müşahdım. Xoşgədəm xanım, mən də söz demək istəyirəm. Almaz, bircə dəqiqə deyin. Xoşgədəm xanım, günlərin bir günü bu qadın gəldi mənə. İndi həmən oğruq məsələ, mən onu sındırmaq istəmiydim, amma sındıracaq. Bu qadın dedi, ay yazıq, Allahın yazıq, bu damda öləcəksən sən lavaş pişirməkdən. Ya sən, mənim oğlum Maqnit mağazinində şeydə oturub da, o nədir? Kastada. Satıcıdır, aha. Kastada mənim oğlum oturub. Ya gedək mənlə, saat 12-dən sonra, gecə saat 12-dən sonra. Aha. Almaz, bunu sən özün açdırdın da. Sahibə, amma incimə mənlə. Mənim oğlum Maqnitdə işləməyib. İncimə mənlə, nə olar? Mənim oğlum Maqnitdə işləməyib. Bircə dəqiqə icazə ver. Sən ağladın ki, yoxdur, mənim yoxumdur. Bir dəqiqə icazə ver, mənim oğlum kasaya vurmayıb, ona paketdə bir neçə şey verib. Almaz. Bir saniye icazə, bircə saniyə icazə verin. Qoyun adam fikrində. Bu xanım ona beş plat oğluna produkt verib. İndi onları verir. Sən yazıqsan. Sən niyə özün belə... Sən demə bu qadın məni tutdurmağa aparıymış. Bu qadın məni tutdurmağa aparıymış. Çalışayım ki, məni tutdursun. Bu qadın mənə deyəndə mən dedim, sən nə danışırsan? Mən öz əlimin əməyini yeyən insanam. Mən gedim, hə, nə, qoy yadımdan çıxdı, qoy orasını deyim. Almaz, məni çaşdırma, qoy deyim. Məni çaşdırma. Bu xanım dedi ki, mənim oğlum orada oturur, kassada. Gedəcəyik, çərgə daxil olacaq, saat 12-dən sonra, gecə. Çərgə daxil olandan sonra... Mən oradan bir-iki dənə şey götürüb, mən qabaqda çıxacağım, amma heç açıma. Mən ona getməmişəm, sənin oğlun gedib oraya. Bircə dəqiqə də, bir dəqiqə, qoy tamamlasın fikrini, aha. Almaz, dəyərsən də, sən də sözünü dəyərsən. Denən də, denən, hə, denən. Bu qadın mənə dedi ki, yəni ki, sən məni tanımırsan, ya oğlumu tanımırsan, heç açımız bir-birimizi tanımırıq orada. Yürüsən çəriyə, mən birinci, mən bir-iki şeyləri alıb, mən qabaqda kassaya yaxınlaşıb çıxacağım. Mən orada duruyor, axrana deyirlər. Hə, mühafizə, hə. Bəli. Dedi, mən dili yaxşı bilirim, mən onunla danışacağım orada, onun başını qatışdıracağım. Sən girirsən, araba ilə girirsən, mağazin içində daxil olursan, xoşqadan bu xanım. Diyan. Dedi, daxil olursan çəriyə. Sən orada nə bahalı şeylər, yaxşı şeylər də, yəni keyfiyyətli şeylər. Nəysə, bu dedi, plancızdı sənə. Bəli, hə. Sən də girdin içəri. Mən ona işlə deməmişəm, yalan. Bu mənə tuturma, mən indi bilirim ki, bu qadın mənə tuturacaqmış, ona görə mənə parayıymış orada. Bu xanım
bana belə dedi. Dedim Almaz xanım, yani ben onu eləyə bilmərəm mən elə şeyi. Dedi kasa yaxınlaşırsın kasada. Mən onun başını qatıram, sən ora 50 manat verirsən. 50 manat da plus mənim oğlum sana qayıt, ızdaş da qaytaracaq. Almaz. Bu söz özün istedin, eləmi? Mən sənin heç yerə getməmişəm. Sənin oğlun əli gedib, sən yalvardın ki, heç nə yoxdur. Sağ ol, çox. Bir dəfə də mənim həmən oğlum. Hamısın vurmayıb, bir ikisini qıt, bir ikisini yox. Xoşqədəm xanım, bir dəfə də mənim oğluma parıb, bax, bax, həmən qadınma. İndi dayan, indi dayan. Sən deyirsən ki, sən təmiz zəhmətinə. Sən İdrisin həyatında lavaş pişirmişsən. İdris kişinin arvadı. O həmin qadınlar ki, səninlə bişirirdilər. İdris kişinin arvadına deyib ki, ay, arvadın adı neydi? İdrisin arvadı. Nəzifə. Nəzifə bacı, bizim hər gün cibimizdən pul itir. Bu da bunları götürüb ki, dayanın burada. Mənim gəlinim hələ şey eləməz. Ay mənim evimdə avaz pişirirsiniz. Dayan, dayan. Yenə bax da alın iki kişiyə. Gələsinlər, qoy onlar. Ondan sonra Nəzifə xanım deyər buna ki, hamısına ki, qoyub Quranı ki, əlvi baskı almamışsan. Bir-bir dörd qadın əlim basar. Buna çatanda, bu deyər ki, Nəzifə bacı, valla mənim əlim verdişdir. Mən hər gündə neyse ki, uğramasam, mən özümdən asılı deyil mənim. Bunlar sən olmamışsam ki, bura baxırım, Nəzifə bacı. Ondan sonra Məlahət xanım, sizin gəlin deyin görün, mən yalan deyirəm. Bu indi buradan gəlin. Almaz. İstəsən o qadın da qoşula bilər. Qoşulsun deyirəm də, xahiş edirəm. Eşidirsə o xanım bizi, Nəzifə xanım bizi eşidirsə qoşulsun efirə. Mənim ona yazığım gəlib, demişəm gitsin oğlum yanına. Onun oğlu gedib ora, bir ikisini vurub, bir ikisini vurmayıb karta. Əgər oğurluq eləyirdisə də, niyə gedib qapılarda çörək pişirirdi? Çörək pişirib o. Sağ eləsin, çox sağ olun. Çox sağ olun. Ya bunların ikisini çıxardın ya da bir işi həllin. Biz gəlmişik. 6 ildir mən gəlib gedirəm bu studiyaya. Düz deyirsiniz, düz deyirsiniz. Xoşqədəm xanım birdir. Siz Xoşqədəm xanımın yerinə də uca cavab verirsiniz. Onda o gəlsin otursun, sizin yerinizdə siz oturun orada şeyləyin da. 6 ildir sürünür yaxır bizdə. Uşaq üçün bura gəlib daha bunun o... Siz uşaqlar uşaq üçün gəlmişsiniz bura. Uşağın davasını çəkin. İndi, mənim uşaqlar. Kimin deməli, kızı kimə getdi? Yeganə bir oğlu bir video daxil oldu bizə. Almaz xanım, baxın. Siz bilirsiniz ki, mən həmişə övlad atan anaların əleyhinə olmuşam. Bunu hamı neçə ildir məni izləyirsən? Mikrofonu yaxın tutursa almaz. Çoxdan yadımda yoxdur. 1-12 il olar. Düzdür. Hələ bir tamaşaçı görməyibdir ki, mən övladını atan ananın tərəfini saxlayam. Nə olur olsun, bütün bunlar demir pul üçün götürmüsən, nə üçün? Məni heç ilgiləndirməz onlar. Ay anam, pul üçün götürəndə üç övladım var, icazə verin də mən sözümü deyim. Bir dəqiqədə, ay Almaz xanım, siz pul üçün də götürmüsünüzsə əcəb eləmişsiniz. Niyə? Bilirsiniz niyə? Kiminsə uşağına sahib çıxmısan. Öləcək, uşaq evinə qoyulacaq, bir uşağa qucaq açmısan. Ona görə mən burada sənin üstə çox getməyəcəm. Amma sizdən səmimi bir dənə söz istəyirəm. Çünki mənə bir video gəlibdir. Mən o videonu göstərəcəm, ona görə deyirəm. Almaz xanım, həqiqətənmi siz yeganə ana kimi baxmısınız? Amma xahiş edirəm. Nə tərz cavab verim? Səmimi. Səmimi? Öz dünyaya gətirdiklərimdən də çox məsuliyyət daşıyıram onun üçün. Həqiqətən o qızı döyməmsiz, incitməmsiz. Yox, yox, onu döymək söhbəti yoxdur. Heç vaxtı hələ şeylər olmayıb. Yəni deyirəm... Mən deyirəm. Ay bala, mən sizə dedim ki, polisə Gədəbəy naçəlnikinə deyin. O uşağı saldı içəri, uşaqdan soruşdu ki, anan kimdir? Sizə deyirlər ki, o siz... polisə deyib ki, mənim anam Almazdır. Məni həmişə anam çimdirib, həmişə üzümdən öpüb. Video gəlir, ona görə deyirəm, Almaz xanım, sabahları burada utanmayın deyə. Bunları mühəsə yəni sonra mənə demə ki, sabah ki, niyə sən o videonu verdin deyə. Ona görə... Döyə bilməz ki, siz... Siz nə danışırsınız? Yox, bəli, niyə? Yox, bir var ki, döymək cürbətiniz deyə. Siz elə söz danışırsınız ki, döyülməmişsiniz uşaq vaxtı. Siz mən... Bir ana bir şillə vurmuyor. Niyə vurmalıdır ki? Biz şiddətlə tərbiyəni qarışıq salıqsınız. Şiddət ölü çocuğu məndən alınıb. O elə şiddət nəticəsində uşağı əlindən alınıb. Ona şiddət göstəriblər. Sən onun taleyini eşidəndə... Mən acıyıram onun taleyini. Serxan, sən onun taleyini dinləyəndə ağlayacaqsan. Ona görə qabaqlama məsələ. Artıq bilirəm onun taleyini. Mən proqrama gəlməmişdə mənim həyat yoldaşım hər şeyi mənə danışır, analiz edir. Bir dəqiq. Can, başına dönüb. Estağfurullah. Yani şimdi çok səhvim var. Mən səhvimi boynuma alırım. Ama sizden xahiş edirim. Görürüm ki, o kadın sənə çok kalbine yattı. Onu tiyatra apar. Neyi? Onu mu? Onu tiyatra aparmayacağım. Ey sensen, güzel rolü oynayan sensen. O yok. O mənim başımda tur pəkər. Amma mənə çörək sən qazandırarsan. Sənə aparacağım yanıma. Bir dəqiqə.
Bir dəqiqə vallahi dəhşət sabahları yeganə ilə bağlı gələn o şok videonu izləyəcəksiniz əziz tamaşaçılar. Mən nə Südabə xanımın tərəfindəyəm, nə də yeganə xanımın. Amma gəlin bir vicdanımızı qoyaq qarşımıza və düşünək. Düşünək, 14 ildən sonra bir uşağa baxan qadından uşağı almaq haqq və ədalətdirmi deyə bilmərəm. Sadəcə bir dənə bir söz deyim sizə. Hər zaman dediyim sözü deyirəm. Həyatda nə itirirsinizsə itirin, vicdanınızı itirməyin. Çünki bütün faciələr vicdan itdikdən sonra baş verir. Baş sponsor Batı Göz Klinikası. Xüsusi sponsor Medera Hospital. Sponsorlar: uzman uroloq Bəxtiyar Hüseynov, nevropatoloq Jalə Qarayeva, Slippers uşaq bezi, zob həkimi Xəqani Həsənov, Gəncə İstanbul Genetics Klinikası, Aytən Sonsuzluq Mərkəzi, oftalmoloq cərrah Gülşən Dikmən, regenerativ tip kök hüceyrə mütəxəssisi Aytən Əliyeva, travmatoloq ortoped cərrah Mahmud Bilir. İlğım ədviyyatları və nömrə 1 psixologiya mərkəzinin təqdimatında səni axtarır amma baxdınız.